Deyirlər ki, sən salamlaşmalısın. Sabahınız xeyir. Salam. Hoş gördük sizi və bugün yenə maraqlı bir verilişimiz var. Bugün həm də siz ekranda, efirdə 3 yox 4 aparıcı görəcəksiniz. Biri qonaq qismində olsa belə. Bizi lap intizarda buraxdın Səma. Sabahınız xeyir olsun, gününüz gözəl keçsin. Əgər evdən çıxırsınızsa hal-hazırda, işiniz avanda olsun. Yox, əgər səhər yeməyi yeyə bizə baxırsınızsa, nuş olsun dedik. Sabahınız xeyir, bütün günləriniz gözəl olsun. Gözəl olmaq üçün də əslində qızlar sizə bir balaca anons elədilər. Bir kitabana baxmaqla gözəl günə başlaya bilərsiniz. Və mənim bugün çox gözəl bir xəbərim var. Xəbərimiz nədir? Azərbaycan ordusunun bir il öncə işğaldan azad etdiyi ərazilər. Müzəffər Azərbaycan ordusu bir sıra kəndləri işğaldan azad etməsindən düz bir il ötür və ötən il bu vaxt 7 kənd işğaldan azad edilib. Xatırlayırsınız da biz necə həyəcanla o xəbərləri gözləyirdik. Həmin ərazilərin adlarını istəyirəm ki, bir daha xatırlayaq. Cəbrayıl rayonu üzrə Çapand və Qoşabulaq kəndləri, Zəngilan rayonu üzrə Dərə Gilataq, Böyük Gilataq və Qubadlı rayonu üzrə İşıqlı, Muradxanlı, Milanlı kəndləri Azərbaycan Müzəffər Ordusu ötən il bu vaxt məhz bu əraziləri azad edib və bizi bu gözəl xəbərlərlə sevindirmişdi. Və zəfər deyəndə, qızlar, bilmək istəyərdim ki, Yaşad Fondunun zəfər yarmarkasına aranızda gedən varmı? Getmişsinizmi, görmüşsünüzmü? Hələ getməmişəm. Düzdür, bir neçə gün əvvəl açılıb. Yəni, artıq açılış elan olundu 29 oktyabr tarixində. Amma planlaşdırıram, çünki baxdığım fotolardan, videolardan çox həqiqətən də maraq doğurur. Xüsusilə də orada müxtəlif şirkətlərin, müxtəlif markaların, kitablar olsun, məhsullar olsun, bütün bunların hamısının satışı planlaşdırılır və həyata keçirilir və oradan əldə olunan bütün gəlir də təbii ki, Yaşad Fonduna iyanə olunacaq. Odur ki, mütləq bunu dəyərləndirin. 29 oktyabrda artıq başlayıb və 9 noyabra qədər davam edəcək. Bir az öncə, Günay, ötən il bugün yaşadığımız xoş günləri xatırladı və bu il artıq biz sanki həmin o zəfər gününə addım-addım yaxınlaşaraq 8-i noyabr bəllidir ki, zəfər günü qeyd olunacaq. Amma elə bu səbəblə də 10 gün, daha doğrusu bu ay 10 gün iş olmayacaq. Bir şad xəbərinizlə paylaşmaq istəyirəm. Deməli, amma ardıcıl olaraq isə 4 gün qeyri iş günüdür. Cari ilin noyabr ayının 8-i ölkəmizdə Azərbaycan Respublikasının zəfər günü. Noyabrın 9-unda isə Azərbaycan Respublikasının dövlət bayrağı günü kimi qeyd olunur. Və noyabrın 6-sı, 7-si tarixləri həftə sonuna, 8-i və 9-u tarixləri isə bayram günü kimi qeyd edildiyindən həftənin 4 günü ardıcıl olaraq qeyri iş günü olacaq. Belə ki, noyabr ayındakı digər şənbə bazar günləri nəzərə alınmaqla ümumilikdə 10 gün qeyri iş günü olacaq. Həmin günlərdə yəqin ki, bir çox qazilərin ailələrinə baş çəkmək istəyənlər, hansılar ki, işlədikləri gərgin qrafika görə onlar buna heç bir vaxt edə bilmirdilərsə, vaxt ayıra biləcəklər və həmin günü, ümumiyyətlə, il boyu biz onlara xüsusi diqqət ayırırıq. Həm mənəvi borcumuza görə, həm ümumiyyətlə, həmişə bir birlikdə olduğumuz kimi elə bu situasiyada da birliyimizi göstəririk. Amma zəfər günü tarixlərində də, tətillərində də bu vaxt dəyərləndirib bir-birimizi ziyarət edək. Nə yaxşı ki, bu cür səbəbimiz var bir-birimizi təbrik etmək üçün. Türklərdə yadınıza gəlirsə, qızlar, belə tarixlərdə necə olur? İnsanlar gedirlər bir-birlərinin əl öpməyə deyirlər, böyüklərinin əl öpməyə. Artıq bizim elə bir bayramımız var ki, burada yaş kateqoriyası əsas deyil. Etdiyi əməllərə görə elə insanlar var aramızdakı, onların əl öpməyə deyər. Ümumiyyətlə, nə gözəl günlər yaşayırıq ki, biz zəfər günü qeyd edirik. Bizim təqvimimizdə artıq belə bir bayram var, zəfər günü. Və zəfər günü ilə bağlı müxtəlif tədbirlər keçirdilər və mənə elə gəlir ki, hələ bu tədbirlərin sayı illər ötdükcə də artacaq. Mən zəfər yarmarkasından dedik. Yeri gəlmiş ki, Milli Park ərazisində de onda mütləq tamaşaçılar. Mən orada oldum, qızlar sizə deyim ki, getdim dedim, amma yenə gedəcəm və mənim üçün ən maraqlı olan məqamlardan o idi ki, məhz döyüş meydanında bizim əskərlərimizin istifadə etdiyi silahların nümayişi var idi. Onların yemək təminatı ilə bağlı müxtəlif çadırlar var və o çadırlara girib baxdıqca elə bil ki, həmin günləri bir də yaşayırsan. Düzdür, hamısının üstündə yazılıb ki, eksponatlara əl vurmaq olmaz, amma doğrudan da adam özünü güclə saxlayır. Düşünürsən ki, hansısa birinə əl vursan elə bil ki, o həmin o
orada indi eksponat kimi olan, amma real həyatda əsgərlərimizin istifadə etdiyi o əşyalar sənə hansısa bir informasiyanı verəcək, hansısa bir güc verəcək. Hı-hı. Çox maraqlı doğrudan da bir yarmarkadır. Amma bizim Zəfər Marafonumuz da olacaq. Bəli, Zəfər Marafonu da olacaq. Məhz noyabr ayının Yaşad Marafonu da həyata keçiriləcək. Məhz noyabr ayının 7-sində və Yaşad Fondunun və eyni zamanda İctimai Televiziya və Radio Yayımları şirkətinin birgə təşkilatçılığı ilə Yaşad Xeyriyyə Marafonuna start veriləcək. Noyabr ayının 7-sində səhər saat 12:00-dan 18:00-a qədər İctimai Televiziyada və eyni zamanda 90 FM-də siz həmin bu marafonu izləyə bilərsiniz. Və bir gözəl də xəbər var ki, marafonun aparıcılarından biri də məhz təbii ki, günaydı. Hazırlaşırsan yəqin ki. Hazırlaşıram, mən xüsusi olaraq hazırlaşıram. Nəyə hazırlaşıram? Əsas hazırlığım özümü emosional cəhətdən hazırlayıram. Çünki bilirəm ki, marafon boyunca müxtəlif qonaqlar olacaq, sürətlər təqdim olunacaq, canlı bağlantılar keçiriləcək və biz düşünün zəfər gününü elə bil ki, mən efirdə qeyd eləyəcəm. Orada Yaşad marafonuna iş başında və ən özümü hazırlamağım odur ki, emosional cəhətdən hazır olum, peşəkar kimi, yenə necə deyim, çalışacağam ki, gözümdən bir yaş gəlməsin və sevincimi ancaq sözlərimlə ifadə edəyəm. Bilim. Və doğrudan da bu mənim üçün sözün düzü kariyeramda çox əhəmiyyətli bir gün olacaq. Belə düşünürəm. Çünki belə tarixçəyə baxsan, düzdə biz qeyd edirik dəfələrlə ki, sənin əslində yaşın çox azdır, amma xoşbəxt jurnalistlərdənsən ki, həm təcrübəndə, iş fəaliyyətində çox təəssüf ki, müharibə dönəminə təsadüf edib, həm daha sonra isə artıq həm də zəfər və qələbə ilə bağlı həm danışmaq, həm də bu cür tədbirə aparıcılığını etmək sənə nəsib olubdur. Və biz biraz öncə anons eləmişdik. Amma bizim aparıcılardan, bizim Yaşad marafonunun aparıcılarından biri də indi bu dəqiqə studiyadadır. Düzdür, tamaşaçılarımız onu görmür. Ancaq qısa bir aradan sonra siz Yaşad marafonunun daha bir aparıcısını bizim aramızda görəcəksiniz. Bəli, studiyamızda 3 yox 4 aparıcı var və bu aparıcı bu gün özünün doğum gününü qeyd edir və illərdir öz zərifliyi ilə, öz gözəlliyi ilə demək olar ki, hər kəsin qəlbinə bir yol tapıb. Xoş gəlmisiniz. Bugünkü qonağımız əməkdar artist Nailə İslamzadədir. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Və doğum gününüz mübarək olsun. Xoş gördük sizi də. Hörmətli tamaşaçılar da xoş gördük. Necəsiniz? Bugün ad gününüzdür. Özünüzü necə hiss edirsiniz bugün? Vallahi özümü çox yaxşı hiss eləyirəm. Mən həmişə çalışıram özümü yaxşı hiss eləyim. Həm də ki, bir də ona görə xoşbəxtəm ki, hamımız xoşbəxtik bu məsələdə. Baxın, xalq şairi Cabir Novruz, Allah rəhmət eləsin, 60 yaşına girəndə belə bir şeir yazmışdı. Kaş ki, bu yaşa heç girməyəydim. Çünki 60 yaşına girəndə torpaqlarımızın işğalı dövrünə düşürdü. Bir-bir rayonlarımız gedirdi və o da ki, çox vətənpərvər insan idi, həssas insan idi, o şeiri yazmışdı. Mən isə deyirəm, nə yaxşı ki, 60 yaşıma girdim və bu şad xəbəri, bu şad hadisələri hamıyla birlikdə mən də qeyd eləyirəm. Bəlkə də bu doğum gününüzü sizin özünüzə arzuladığınız arzulardan başlayaq və kainata göndərək ki, ən qısa zamanda həmin arzular həyata keçsin. Nə arzu edirsiniz özünüzə? Valla, mən heç vaxt düşünməmişəm özümə nə arzu eləyim. Həmişə istəyimi arzularıma doğru getmişəm. Yəni, o arzuları uzaq görənliklə eləməmişəm. Arzular insan üçün nə ola bilər? Hər bir insan üçün ən böyük arzumuza çatdıq, torpaqlarımız azad oldu. Bəlkə də siz cavansız bilməzsiniz. Biraz yaşa dolandan sonra adam can sağlığı istəyir özünə. Hər bir yaşda can sağlığı lazımdır. Bundan böyük nimət yoxdur insan üçün. Sonra da Allah mənə bir nəvə qismət eləsin. İnşallah. Nailə xanım, ümumiyyətlə ad gününü qeyd etməyi sevirsiniz, xoşlayırsınız? Yox, mən heç vaxt ad günü qeyd eləmirəm. Sadəcə olaraq yaxınlar, ətraflar məcbur eləyirlər ki, ad günü qeyd eləsinlər. Keçən il heç qeyd eləmədim. Baxmayaraq ki, artıq zəfərə yaxın idik biz. Amma yenə də, indi də qeyd eləmirəm. Baxmayaraq ki, yubileydir. İnanın, nə qədər sevinsək də, o qəlbimizdə o ağırlıq qalıb. İnanın, o şəhidlərimizin, oğullarımızın, hamımızın var.
hamımızın var. Flora xanım da yubileyini qeyd eləmədi. Onda da mən onu çox gözəl başa düşürəm. Çünki bu hamımızın için o qeyd eləyən o deməkdir ki, heç kim qeyd eləməsin. Xeyr, hər kəs öz gününü, özəl günü qeyd eləməyə ixtiyarı var. Amma bu geniş formada çox belə şadyanlıq eləyirik. Ancaq biz indi Zəfər Bayramına sevinə bilərik. Doğrudan deyirəm, bu insan içimizdən gələn şey budur ki... Realitetimiz elə bil ki, Zəfər Bayramı çox oldu. Yəni, hamımızın bayramı əslində bu Zəfər günüdür. Baxın, keçən il, biz indi keçən ilin günləri ilə yaşayırıq. Bu bir ayı, 44 günü, sentyabrın 27-sini hər günü elə bil ki, keçən il yaşadığımız kimi yaşayırıq. Və nə xoş bizə ki, Zəfər marafonda iştirak edəcəyik. İndi bayaq siz qeyd elədiniz. Zəfər yarmarkası açılıb orada. İndi onun hamısından danışın. İndi mən də aparıcıyam. Aparıcılar belə çox danışan olur. Sizə imkan verməyəcəm danışasınız. Baxın, keçən il biz 27 sentyabrda elə sabaha saxlamayaq proqramı marafona başladı. Çox ağır bir gün idi. Müharibə başlayan gün idi. Mən evdə otura bilmədim. Zəng vurdum televiziyaya ki, ictimai televiziya. Mən neyə bilərəm? Bir şey deyin, eləyim, bahara lazımdır cəbhəyə, müxbir kimi, ya nə daşıyım, nə aparım, nə gətirim. Yəni, bir iştirakim olsun. Və gəldik 27-si günü marafonda iştirak elədim mən onda. Və Günay xanımın gözləri yaşarır. Çünki siz Laçındansınız. Əlbəttə ki, Laçındansınız. Təbii ki, o duyğular istəyir. Amma biz bunları qeyd edə bilmərik. Bu bizim fəxarətlə yaşadığımız 44 gün idi ki, hər addım-addım zəfərə doğru gedirdik. Və o günü mən çox özümü belə əzilmiş, belə bir, necə deyim siz, qürursuz hiss eləyirdim ki, çünki Şuşanın işğal günü mən efirdə olmuşdum, mən orada qeyd elədim. Və çox təşəkkür edirəm buradan o proqrama, Fərdə xanım proqramında başda olmaqla, Müsalə xanıma, bütün proqramın iştirakçılarına ki, Zəfər günündə də 8 mayda Şuşa alınanda məni yenə həmin proqrama dəvət elədilər və Şuşanın işğaldan azad olunmasını, yəni prezidentdən sonra ilk dəfə o studiyadan sabaha saxlamayaq proqramından sonra mən elan elədim və o qürur da mənim üçün ömrü boyu yaşayacaq. Gözəl hisslər. Gəl həmin qadınlara baxaq. A, doğrudan. Bəli, qadınlara baxaq. Yaxşı. Salam, hörmətli tamaşaçılar. Düz 28 il, 6 ay sonra Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandan İlham Əliyev bütün dünya azərbaycanlılarını, haqqın, ədalətin tərəfində olan bütün insanları sevindirəcək bir xəbər verdi. Azərbaycanın qədim şəhəri Şuşa işğaldan azad olundu. Gözün aydın olsun Azərbaycan, yaşa, çox yaşa müzəffər Ali Baş Komandan. Eşq olsun şanlı Azərbaycan ordusuna. Şuşa bizimdir. Qarabağ Azərbaycandır. Bəli, bəli, o gözəl günlərimiz var idi. Nə yaxşı ki, indi sevincdən gözlərimiz yaşarır, qızlar. Görürəm, hamımız duyğulandıq. Mümkün deyil başqa cür duyğulanmamaq. O ki, qaldı Zəfər yarmarkasından danışdınız. Zəfər yarmarkası siz bayaq mən qulaq astım, hələ getməmsiniz, amma mütləq gedin. Bitənəcən ayın 9-una cən çox gözəldir. Mən ora yaxın yaşayıram deyə, mən getmişəm orada. Çox gözəl əşyalar var, satışa qoyurlar. Hər axşam konsert olur, bizim sənət ustalarımız orada çıxışlar eləyirlər. Baxıram, dayanıram qıraqdan olara, mənim yolum oradan keçir. Ona görə daha asandır mənə baxmağa. Orada müxtəlif məmulatlar var və orada satılan, oradan olan gəlir, hamısı yaşat fonduna keçəcək. Ona görə mən də oradan kiçik bir süvenir aldım ki, hər bir kiçik bir şey alsam, buradan da tamaşaçılara səslənək ki, oradan aldığımız, o Zəfər yarmarkasında iştirakımızdan kiçik bir gəlir də olsa, bu hamısı yaşat fonduna keçəcək və biz öz əskərlərimizi yaşatmalıyıq. Həm şəhidlərimizi yaşatmalıyıq, həm qazilərimizi, həm əskərlərimizi yaşatmalıyıq, həm də onların ailələrini. Nailə, sənə artıq bütün Azərbaycan tanıdı. Ooo, görhara getdiniz. Bizim görkəmli diktorumuz Rafiq Hüseynov, siz Bakıdan Moskvaya bağlantı edərkən ilk dəfə bu ifadələri eşitdiniz. Aferin qızlar, görhara getmişsiniz. Və ondan sonra siz anladınız ki, yəni bu qədər uzun illər hansı işlə məşğul olacaqsınız, hansı bir məsuliyyətlə qarşı-qarşıyasınız. Uzun bir zaman keçib o illərin üzərindən.
Həmin zaman yəqin ki, həmin vaxt o sözləri eşidəndə bir xəyalınız var idi. Həyat yolunuz, kariyera yolunuz ki, nə necə ola bilər, ehtimallarınız var idi. Bax, indi həmin o vaxta boylananda, bütün bu yola boylananda, həmin o həyat yolu sizin təsəvvür etdiyiniz ssenari ilə getdi, yoxsa gözlədiyinizdən də daha yaxşı oldu? Çox təşəkkür edirəm. Məni çox uzaqlara apardınız. 83-cü ilin fevralına apardınız siz məni. 82-də mən müsabiqə yolu ilə diktorluq yəni ki, şöbəsinə daxil olmuşdum. Bəli, mən efirə çıxdım. Sözlərim indiyə qədər də yadımdadır. Saat 10-da zəngli saat, saat 11:30-da isə Sovet İttifaqına xidmət edirəm. Proqramı Moskvadan translyasiya olunacaq. İkisi də Moskvadan translyasiya olunurdu. Azərbaycanca, Rusca, onda iki dildə idi də bunlar. Bunları dedim, çıxdım və Rafiq Hüseynov gəldi ki, Nailə, səni bütün Azərbaycan tanıdı. Onda iki dənə kanal vardı. Deyirlər, Moskva, Bakı. Belə deyirlər, Moskvaya çevir, Bakıya çevir. Kanallar da pul çox idi də. Belə çevirilən kanallar idi. İş orasındadır ki, qızlar, mən plan cızmırdım onda. Mənim planım rus dil ədəbiyyat müəlliməsi olmaq idi. O qədər sevirdim o sənəti. Ədəbiyyatı o qədər sevirdim. Saatlarla şeyini də sevirəm. Saatlarla şeirlər deyirdim. Amma elə tali gətirdik, mən televiziyaya gəldim, çıxdım. Qrup yoldaşlarımın təkidi ilə. Və televiziya təbii ki, taliyimi dəyişdi. Tamam, başqa yönə çevirdi. Mən düşünmürdüm ki, nəsə olar, nəsə eləməliyəm. Sadəcə olar işimi görürdüm. Elə indiyəcə də işimi görürəm. Mən həmişə demişəm ki, biz sənətin verdiklərini yox, sənətin özünü sevməliyik. Karakterçə ambisiyalı insan deyilsiniz. Xeyr, xeyr, mən ambisiyalı deyiləm. Qururluyam, özümə hörmət qoymağa bacı. İnsan özünə hörmət qoymasa, heç kim ona hörmət qoymaz. Bunlar ayrı məsələdir. Amma ambisiyalı olum, yox, mən öz fikrimi yeridim. Hər kəsin fikrinə tolerant yanaşa bilirəm, dözümlü yanaşa bilirəm. Çox insanla belə mübahisə edib öz fikrimi yeritməyi sevmirəm. Və ambisiyalı da deyildim ki, mən hamıdan qabaqda olum, hamıdan üstündə olum. Sadəcə olaraq, İşimi mükəmməl, biraz mən mükəmməlçiyəm və xüsusən də tamaşaçı qarşısına çıxanda çalışmışam ki, həmişə istər tərzimlə, istər nitqimlə, istər o verilişəmən hazırlaşmamış gələ bilmərəm. Mən utanaram tamaşaçıyı qarşısına çıxım ki, nəsə orada lazım olmayan bir söz deyim, doğru olmayan bir informasiya verim. Bax, bu məsuliyyət, əsas bunları hiss eləmişəm, onları görmüşəm, Rafiq Hüseynov kimi müəllimlərdən danışdınız. Tamir Laləkbərova, Roza Tağıyeva, Ofeliya Sənani, onların qabağında mən başqa cür ola da bilməzdim. Və illərdir ki, televiziya aparıcısına münasibət heç də bir mənalı olmayıb. Ümumiyyətlə, bir çox valideynlər istəməzdilər ki, onların qızları televiziya aparıcısı olsun. Çünki belə bir stereotip var, xoşa gəlməz bir stereotip var aparıcılara qarşı. Var idi. İndi də az çox qalmaqda davam edir. Ümumiyyətlə, hansı çətinliklərdən keçmişsiniz və televiziya aparıcısı olmaq sizin ailənizdə, sizin taliyinizdə hansı dəyişiklər edib? Nə qədər çətin idi bu yol? Aparıcılığa gələn yol, ümumiyyətlə aparıcı olmaq. Mən istəyərdim bu suala cavab verəsiniz, amma qısaradan sonra. Faizləri kiçildi. İndi hər kəs minimum 14 faizlə 30 min manatı dək kredit əldə edə bilər. Üstəlik 30 dəqiqəyə rəsmiləşmə və 20 min manatı dək zaminsiz kredit imkanı da var. Növbə gözləməyə də ehtiyac yoxdur. Slavyanka, Ulduz 21-21 Gədəbəy dağlarından bir zəngə ünvanınıza.
Bugün doğum gününü qeyd edən əməkdar artist Nailə İslamzadə bizim qonağımızdır. Qısaradan əvvəl məhz aparıcılığın, ümumiyyətlə ekran qarşısında olmağın insanın həyatına necə təsir etdiyini, hansı çətinliklər yaratdığını məhzdən soruşdum. İstərdim, əgər sir deyəsə, bizimlə də paylaşasınız. Paylaşaram. Mənim üçün çətin olmayıb direktor olmaq. Çətinliyi onlardır ki, biraz çox istəmək lazım gəlir öz üzərində. Məsəl üçün, mən ailələr, talilələr verişini aparanda çoxlu məktublar alırdım. Ailə qayğıları, iş qayğıları, üstəlik də o məktubları, kisələrlə məktubları oxumaq. O vaxt o verilişdə bütün ağırlıq mənim üzərimə düşürdü. İndiki kimi prodüserlər, redaktorlar, köməkçilər belə yox idi. Hamısını özüm həll eləmək olurdum. İnsanlarla da özüm görüşürdüm, məktublarını hamısını özüm oxuyurdum. Onda biraz çətinlik olurdu. Onu da sevə-sevə insan görəndə görürsünüz ki, o çətinlik olmur. Mən çox çətinlik çəkməmişəm. O ki, qaldı, bayaq sual veririz ailəyə. Biz də ziyalı ailə idi. Atam müəllim idi, qardaşlarım hamısı məndən böyüdü. Mən heç böyük qardaşlarımı görməmişəm evdə, çünki onlar oxuyublar. Məndən 10 yaş böyükdü, böyüyü. Mən məktəbə girəndə artıq onlar institut qutarmışdı ikisi. Yəni, onlar da həmişə konferanslarda elmi. Yəni, bizim ailə oxuyan ziyalı ailə olub. Heç bir problem olmayıb. O ki, işə də girəndən sonra hamı gördü ki, normal kollektivdir, normal işdir. Mən elə gəlir ki, biraz başqa prizmadan yanaşmaq lazımdır. İnsan düşdüyü mühitdən deyil, özündən asılıdır. Mühit də gözəl idi. Təbii, özündən asılıdır. Sadəcə olaraq, elə indinin özündə də bir çox insanlar düşünür ki, bu aparıcıdırsa, bu daha çox öz fikrini, bütün həyatını məhz aparıcılığa həsr edir, onun ailəsindən uzaqlaşır. Yəni, daha çox fokus ailəsi deyil də, onun aparıcılığıdır. Yəni, bir növ ona görə valideynlər arasında, insanlar arasında bir növ aparıcılığa bir qədər, o qədər də müsbət isti yanaşmırlar. Əvvəllər də elə idi mi? Tərəddüd edirlər. O bizdən, özümüzdən asılıdır. Mən niyə çatdırırdım? Mən hamısını görəm. Fədakar olmaq lazımdır, bax. Hər bir işdə nəyəsə nail olmaq üçün fədakar olmaq lazımdır. Mən bunu dəfələrlə qeyd etmişəm. Elə olurdu ki, canlı yayımlardan gəlirdim. O vaxtı təkcə biz verirdik, çıxırdıq. Mən saatlarla ayaq üstə, açıq havada və yaxud da ki, qapalı məkanda, indi biz də həmişə dabanlı ayaqqabının dik tabanlarla çıxırdıq. Öfürə oturmayaq, paltarımız qırışar deyə bədən oturmurduq ki, axı çıxırıq səhnəyə. Özə o qədər mətni, mən heç vaxt kağızdan çıxmamışam mətnə. O mətn də beyində olmalıdır, yorğun, arğın gəlirdim. Və yaxud da ki, bütün günü çəkilişdən, montajdan, səhər gedib axşam çıxırdım montajdan, evə gəlirdim axşam, uşaq qaçırdı üstümə ki, ana, mənim üçün filan şeyi bişir də. Bax, fədakarlıq burada olur ki, yox demirsən, yola vermək lazımdır. Onu da, bunu da, hamısını da fədakar olmaq lazımdır. Sadəcə, o ki, qaldı aparıcı bütün günü özünə baxsın. Niyə özünə baxsın ki? Həkim də özünə baxa bilər, müəllim də. Mən sizə bir şey deyim, indi sənət adamlarından çox, başqa xanımlar özlərinə daha çox baxırlar. O, bəlkə də qaldı keçmiş zamanlardakı qibdə ilə baxırdılar ki, aha, bu necə belə görsənir. İndi bizim o qədər qadınlarımız baxımlı, hər bir sahənin qadınları baxımlıdır. Ona görə bir stereotiplər məncə dəyişir. Siz səhnədə çıxanda da çatdırır. Həm ayrı onu deyəcəkdim ki, insan siz səhnədə, iş başında o qədər müsbət enerji alırdınız ki, işinizdən zövq alırdınız ki, o sizə güc verir. Yəni, özümdə də deyirəm ki, onu bir məşəqqət kimi edəndə, yalnız pul qazanmaq üçün edəndə təbii ki, insan yorulur və yorğunluğunun fərqində olur. Amma yorulsaq belə, əgər işimizdən zövq alırıqsa, o bizə enerji və gəlir və evə gələndə də sən o enerji ilə təzdən yola davam edə bilirsən. Ondan əlavə də, o məsuliyyəti də başa düşmək lazımdır. İşin məsuliyyətini başa düşürsən, amma ailənin də məsuliyyətini başa düşmək lazımdır. O da var. Siz bir gözəl ifadə işlətdiniz ki, sənətin sizdən aldıqlarını yox, verdiklərini sevməlisiniz. Yəni, sizə nə verdiklərini yox, özünü sevməlisiniz. Sənətin özünü sevəndə, həm də yəqin ki, ilə ailəyə də onu o münasibət eləmək olardı. Yəni, ailənin özünü sevirsən, o səndən nə alır, nə verir, o söhbət deyil, o mühiti sevirsən. Və Nailə xanım həm tamaşaçının inamını qazanan bir neçə, yəni adlarını saya biləcəyimiz aparıcılardan biridir. Tamaşaçı inamı qazanmaq üçün neynəmək lazımdır? Bunun özünün xüsusi bir sirri varmı? Yoxsa siz sadəcə özünüz olmuşsunuz? Bilsəz, bu o qədər sadədir. O qədər sadədir. Tamaşaçıdan özünü üstün tutmamaq lazımdır. Tamaşaçıya hörmət eləmək lazımdır. Nə deyəcəyini, baxın, aparıcı kimdir? Mən o bəzən təkrar ola bilər. Aparıcı verilişlərin fəqərə sütunudur.
Diktaba verilişinin o kadar yaradıcı kollektivi var. Pult arxasında oturup redaktoru var, rəhbəri var, onun rejissoru var, operatoru var. Tamaşaçı kimi görür, sizi görür. Deməli, o fəqərə sütunu sizsiz. Və biz aparıcılar onların hamısının əməyini yerə də vuraraq qaldıra da bilərik. Ona görə tamaşaçı hər şeyi bizdən soruşur. Bizim ağzımızdan çıxan hər kəlmə tamaşaçı qəlbinin açarıdır. Biz o qapını bağlaya da bilərik, aça da bilərik. Baxın, bu qədər sadə. Öz davranışımızla, hərəkətimizlə, deyirdiyimiz sözlərlə, istər sosial şəbəkələrdə, indi sosial şəbəkələr dəbə düşüb də, orada qoymaq, nə yerləşdiriksə, hansı fikirləri deyiriksə, nəyi təbliğ eləyiriksə, bu hamısı bizi səciyyələndirən və tamaşaçının bizə qarşı hörmətini və yaxud da ki, qəzəbini və yaxud da ki, nifrətini yaradan amillərdir deyə düşünürəm. Bəlkə indi siz də aparıcısı, sizin də başqa fikirləriniz ola bilər. Səmimi olmaq lazımdır həm də tamaşaçıya. Düzdür, bəzən qeyd edirlər ki, səmimi olmaq, məsəl üçün, sosial şəbəkələr olsun, orada öz fikirlərini açıq şəkildə yazırsansa, bu da bir səmimiyyətin göstəricisidir. Amma nəzərə almaq lazımdır ki, bir tamaşaçı eyni zamanda aparıcıya baxır və ona bir idol kimi görür. Yəni, ona ideal kimi, nümunə kimi görür. Yəni, təbii ki, biz səmimi ola bilərik, amma səmimiyyətin də məncə bir çərçivəsi olmalıdır ki, başqasının həyatına təsir göstərməsin. Baxın, biz atamızın, qardaşlarımızın yanında nə qədər səmimi ola bilərik, nə qədər açıq-saçıq ola bilərik. Hər şeyin öz yeri var. Hər söhbətin də öz yeri var. Çingiz müəllim çox gözəl sözü var, məmişə deyirəm. Deyir ki, mənim azadlığım başqasının azadlığı başlayan yerdə bitir. O qədər xoşum gəlir ki, o sözdən. Yəni ki, mən başqasının dairəsinə özümü zorla sala bilmərəm, müdaxilə elə bilmərəm ona. Ona çatanda mən artıq özümü lazımı çərçivədə aparmalıyam. Azadlıq o deməkdir ki, istədiyin yerdə istədiyindir, istədiyin fikri istədiyin kimidir. Bir tərbiyə, bir mərifət, bir böyüyə hörmət, söz demək, təhqir yox, tənqidi hamı qəbul eləməlidir. Sözün gücünü başa düşmək lazımdır. Mənə də yazanda ki, Nailə xanım filan məsəl üçün nəsə yaza bilərlər də, sosial şəbəkədə belə deyə bilərlər. Qəbul eləyərəm, görüm, araşdıraram bu, niyə belə deyirlər. Xalqın gözü ümumi mənada tərəzidir. Diqqət eləmək lazımdır. Amma telefon qəhrəmanlarına danışmırıq. Hətta bu günlərdə, bu yaxınlarda biz diqqət elədim ki, Facebookda, ümumiyyətlə, sosial şəbəkələrdə istəməzdim o negativ nüansı tam xırdalığına qədər açıqlayım, amma çox tanımış yazıcımıza qarşı olan iradlı fikirlər, haqsız iradların qarşısında siz də öz fikrimizi bildirdiniz. Mən çox bəyəndim, nə mənada. Mənim də fikirlərim sizin də eyni idi. Sadəcə, mən bəzən bu cür aqresiyanın, bu cür belə deyək də, saxta aqresiyanın hətta qarşısında çox vaxt susmağı üstünlük verirəm. Bu, bəlli bir dönəm sosial şəbəkədə yazdığım postlardan sonra, aldığım mənəvi travmalardan sonra gəldiyim qərarda ki, sussam daha yaxşıdır. Amma sizin statusdan sonra mən anladım ki, yox, insan fikrini elə formada deyə bilər ki, kimisə də elə yaxşı müdafiə edə bilər ki, artıq şəhərlərdə o agresiv kütlə, agresiv insanlar gəlib qəzəblərini püskürməzlər. Yəni, bu təkcə Nailə xanım statusları ilə və yaxud da ki, fikirləri ilə həmişə tamaşaçının xoşuna gəlmək üçün, həmişə auditoriyanın ürəyini qazanmaq üçün həmişə yaxşı danışmaz. Haradasa iradı varsa, onu da bildirməyi, nəcib formada bildirməyi bilir. Bu çox yaxşı bir nüansdır. Amma gəlin etiraf eləyək ki, internet bizim tamaşaçımızı bizdən uğradı. Ola bilər ki, zaman dəyişdi, tələblər dəyişdi, insanların həyat tərzi dəyişdi və saatlarla televiziya qarşısında otura bilmədilər. Metroda, yolda artıq internetdən istədikləri informasiyanı aldılar. Amma bəzən özümüz də tamaşaçı olaraq etiraf etməliyik ki, tamaşaçımız haqlı olaraq bəzi səbəblərdən küsüb bizdən. Siz o səbəbləri, o haqlı səbəblər, obyektiv səbəbləri yəqin ki, sezmişsiniz. Hansı səbəblərdən tamaşaçı bizdən küsdü? Baxın, mənə tez-tez sual verirlər. Bu yaxınlarda da moderator az saytından sual verdilər ki, nəyə görə ictimai televiziyaya hörmət çoxdur, nəyə görə ona daha çox baxırlar? Bunu biz demir ya, ictimai televiziyanın işçiləri demir. Kənardan sual verirlər. Bir aparıcı kimini, bilirsiniz, mən ötən günlərin aparıcısıya və ötən günlər də qısa müddətdə bir rəğbət qazandı tamaşaçılar arasında. Sual verirlər. Mən onun səbəblərini açıqladım orada. Nəyə görə?
Bu, indi düzdür, mən orada rəhbər dəyişikliyini qeyd elədim. Bundan çox şey asıldı. Mən həmişə demişəm ki, bir idarədə, mən də kiçik bir kollektivin rəhbəriyəm tutaq ki də, mənim icazəm olmasa orada kim nə edə bilər? Başa düşürsünüz. Ona görə rəhbərdən çox şey asılıdır ki, o qurum hansı haldadır. O qurumu yaxşı və pis vəziyyətə düşməsi birinci, çünki hamı onun sözünə qulaq asır. Bir də ki, efir mədəniyyəti, tamaşıcıya qarşı hörmət. Baxın, ictimai televiziyada mən niyə misal yenə deyirəm, özümüz özümüzü tərifləmirik. İndi olanı deyirik də, indi mən kifayət qədər bu sahədə təcrübəsi olan adamam. Efirdən təmiz Azərbaycan dili eşidir tamaşaçı. Efirdə aparıcıların mədəniyyətini görür. Gələn qonağın sözünü kəsməmək, onu dinləmək, dinləmək bacarığı böyük bir qabiliyyətdir. Ondan sonra hətta filmləri belə lisenziyalı, icazəli efirə verməklə, bu da efir mədəniyyətinin bir hissəsidir. Təsəvvür edin, təkcə biz nitqimizlə, mədəniyyətimizi, davranışımızla göstərmirik ki, başqalarının əməyinə hörmət eləyərək filmləri lisenziyana alır verir. Bunu o qədər sadalamaq olar ki, bunları. Və mən naxaq yerə o məqalələrimdə, məndən soruşunda müsahibələr qeyd eləmirəm ki, insanların mən artıq televizora baxmıram stereotipini qıran televiziya oldu, ictimai televiziya son dövrlərdə. Və siz son 13 il oldu ki, efirdə görünmədiniz. Bir fasilə yarandı həyatınızda. Həmçinin aparıcıdan bir tamaşaçıya çevirdiniz. Mən istərdim siz öz təəssüratlarınızı paylaşasınız. Bir tamaşaçı olaraq ekranda nəyi gördünüz? Nə sizin xoşunuza gəlmirdi? Ümumiyyətlə, tamaşaçı olaraq, daha doğrusu aparıcı bir tamaşaçıya çevirilərkən tamaşaçını daha yaxşı mı anlayır? Nələri sezdiniz? Nələri gördünüz müşahidələriniz? İstər efirdə olanda, istər efirdə olmayanda, yenə də deyirəm, insan getdikcə daha çox təcrübə qazanır və negativləri və pozitivləri daha yaxşı görür. Ən çox mənə təsir eləyən ana dilimiz idi. Çünki Stanislavskinin bir sözləri var, deyir ki, o aktorlara aid deyirdi, bunu aparıcılara da aid eləmək olar. O noxud taxtanı söndürüşəncə takıldayır, bəzən danışıqda adamın beyninə dəyir. Bilirsiniz, danışıq rəvan olmalıdır, danışıqda bir plastik olmalıdır səsdə. O noxud kimi takıldayarsa, tak-tak-tak, o tamaşaçının beyninə dəyir. Və necə, başqa bir misaldır, necə musiqiçi xaric çalınan notlarıncə hiss eləyirsə, biz də mətində o doğru pauzaların qoyulmaması, məntiqi vurğunun doğru yerində olmaması, nəfəsi doğru almamaq, bir də görsən danışırlar, danışırlar, cümlə bitir, öbür cümlənin birinci sözündə pauza qoyurlar, nəfəsi orada alırlar məsəl üçün. Baxın, bunlar hamısı mənə çox təsir eləyirdi, amma son zamanlar düzəlir. Mən fikir verirəm ki, indi bizim kanalımız heç, bizim kanalımız nümunə bir kanaldır. Amma başqa televiziyalarda da görürəm ki, tendensiya gedir müsbətə doğru. Danışıqlarına daha diqqət edirlər, Azərbaycan dili daha qorunur. Və bir neçə verilişlər var ki, orada yəqin ki, zaman-zaman dəyişikliklər olar. Mən fikir verirəm, ümumi Azərbaycan televiziyasında. Mən böyük bir ekspert deyiləm, hamısına qiymət verim belə baxanda. Siz mənim subyektiv fikrimi soruşursunuz, mən deyirəm, mənə də yaxşı baş bilənlər var ki, daha gözəl dilçilərimiz var, daha gözəl televiziya mütəxəssisləri var ki, onlar daha yaxşı burada rəy verə bilərlər və sadəcə subyektiv fikrimi deyirəm. Ümumi götürəndə bir neçə şeylər var ki, onlar düzəlməlidir. O da yaxşılığa doğru gedir. Mən görürəm ki, hiss edirəm və bu da bizi sevindirməyə bilməz. Sizcə o yaxşılığa doğru getməyin həm də səbəbi ictimai qınaqdır mı? Yəni, insanların fikri nəzərə alınır yəqin ki, ona görə mi yaxşılığa doğru gedir? Yoxsa sadəcə olaraq görülən işin o qədər də yaxşı olmadığını başa düşüblər, ona görə yaxşılığa doğru gedir? Burada bir necə səbəb var. Buradan mənə gəlir, birincisi, əvvəldə dövlətin buna diqqəti var. Son zamanlar mənə görəm, dövlətin diqqəti var, monitorik komitəsi var, bununla məşğul olur. Biz onu görməsək də, onları yaymasalar da o iradlarını televiziyalara, radiyolara, mətbuat, tək bu deyil, axı mətbuat da var, onların da yazılı mətbuat, elektron mətbuat. Onlara da bildirirlər, bu da ola bilər, qınaq da ola bilər, rəhbərlərin dəyişilməsi, daha mütərəqqi fikirlər olması, bu da ola bilər. Əsas nəticədir, nəticə yaxşıdır. Əlbəttə nəticədir. Biz evdə oturmuşuq, krandan su gəlir. Bizə dəxli var, o hansı yollarla keçir gəlir. Biz lazım bir təmiz, saf su gəlsin. Temiz içində belədir.
bizim heç bir çətinliyimiz tamaşaçıya adiyyatı yoxdur. Nali xan, bax, çətinlik dediniz. Və çox maraqlı bir, təbii ki, hamısını danışa bilməyəcək, ancaq kariyeranızdan da danışdınız, maraqlı məqamlara toxundunuz. Peşman olduğunuz anlar olubmu ki, niyə televiziya? Bəlkə də lazım deyildi. Yəni, indi baxanda hansısa ağlınıza gəlirmi belə bir şey? Yoxsa ümumiyyətlə belə bir an yaşamamısınız? Yox, peşman olmamışam. Mən də mənim dəfələrlə demişim, mənim xarakterimdə peşman olmaq hissi yoxdur. Çünki peşman insan elədiyi nəyəsə peşman olur da vaxtında. Amma axı, o vaxtı biz onu eləyəndə o bizə lazım idi. Biz bilə bilmərik ki, üstündən illər keçəndən sonra biz səhvimizi başa düşəcəyik. O vaxtı bizim üçün doğru idi. Səhv illər keçəndən sonra olur. Keçmiş də keçmiş də qalırdı. Ağıllı ayağa durub irəli getmək lazımdır. Ona görə də mən peşmançılıq hissi mənimlik deyil. Həmin zaman üçün, həmin məkan üçün doğru qərara vermişik. İnsan da rahat yaşayır onda. Bəs efir insanı necə, hansı istiqamətə dəyişir? Yəni, biri var ki, yolun efirdən keçir, yavaş-yavaş rəndələnirsən, hansısa formaya gəlib düşürsən. Bir ilə yox, bir 20-25 ilə tamam başqa bir adama çevrilə bilərsən. Və yaxud da ki, çünki hər bir sənətin, hər bir peşənin insanda izləri var. Baxırsan, adam danışmadan belə, bəlkə də özü haqqında informasiya verməsə, sadəcə kiçik bir diyalogdan anlaya bilirsən, arifsənsə, anlaya bilirsən ki, bu adam hansı peşənin sahibidir, hansı işlə məşğuldur, mühitində kimlərlə ünsiyyətdədir. Bəs efir bizi necə dəyişir, necə dəyişəcək? Necə dəyişir? Mən xarakterçə dəyişmədim. Mən istəyərdim ki, aparıcı deyəndə aparıcı, tanımış insanlar diqqət mərkəzində olurlar, başa düşürəm. Amma bu bizi ayırmamalıdır, tamaşaçılarımızdan ayırmamalıdır. Biz olduğumuz kimi olmalıyıq, onlar da səmimi. Mən hara gedirəmsə, məsələn, mən özümü normal hiss eləyirəm. Mən özümdən demirəm ki, mən biraz bunlardan fərqliyəm, mən özümü yuxarıda tutum. Məndə bu hisslər olmadı. O ki, qaldı ümumi belə xarakterincə təsir eləməyi. Mən hətta 85-ci ildə Moskvada diktorluq kursundaydım, Astankinada, mərkəzi televiziyada. Orada bir çox redaktorlar, rejissorlar vardı və diktorlar deyidilər o vaxt, aparıcı sözü yox idi. Gəlmişdilər, bütün istərinin müxtəlif yerlərindən gəlmişdilər, dəst keçirdilər bizə. Aparıcı diktorlar seçilirdilər. Həmişə onlar səliqəli, saçları, üzü, makyajı, vaxtı makyaj sözü dəb deyildi. Amma onların böyük bir qrim otağı var, qrim dərsdə keçirdilər onda bizə. Hamısı yerində idi. Diktorlar, aparıcılar, səhnə adamları istər-istəməz seçilirlər. Amma son zamanlar, bayaqda mən qeyd elədim deyildi, hamı özünə baxır deyə bu seçim biraz fərqlənir. Aparıcı hər yerdə özünü... Demirəm nümunəvi, amma etalon olmalıdır. Efirə çıxan adam nümunə olmalıdır. Çünki ora böyük də baxır, kiçik də baxır, yaxşı da, pis də, hamısı təbliğatdır. Ona görə çəkib düzən verməliyik özümüzə, efirə çıxdığımıza görə. Deyə mən belə düşünürəm. Dünya görüşümüzü artır, mən elə gəlir. İnsanlarla dil tapmaq. Ümumi deyirsiniz, belə nə verir? Təbii ki, təbii ki. Yəni, bu xüsusiyyətlər olmalıdır insanda ki, aparıcı olsun. Yəni, olmayanı da tamaşaçı hiss eləyir. Dünya görüşü olmayanın, savadı olmayanın gözlərindən bilinir. Gözlərimiz axı bizim daxilimizi əks etdirir. Əgər insanda intellekt yoxdursa, dünya görüşü yoxdursa, söz ehtiyatı yoxdursa, o danışıqda, xüsusən də canlı yayımlar, sizin böyük məsuliyyətiniz var. Canlı yayımda danışmaq, axı geri qayıtmaq olmur, yazı deyil ki, onu montaj eləyib çıxarasan. Ona görə bu bagaj olmasa, aparıcı olmaq çətin olar. Ona görə də mən düşünürəm ki, o gözəllik və yaxud da ki, xüsusi makyaj, xüsusi geyimlər dənsə, daha çox insan daxilini zənginləşdirsə, onda tamaşaçı daha çox. Bizimlə qalacaq. Cəlb eləyər, bizimlə qalacaq. Mən bizim işdə ən çox sevdiyim xüsusiyyətlərdən də biri yeni insanlar tanımaqdır. Hər meşə ondan zövq verir doğrudan. Yəni, bir də görürsən ki, məsələn, indi Nali xanımı biz tanıyırıq, Nali xanımı. Amma yenə də hər hansı bir söhbətdə, məsələn, bu söhbətdə də mən nəyisə bir yeni meşə öyrəndim Nali xanım haqda. Bir də görürsən, tam tanımadığım bir adam gəlir və o qədər maraqlı söhbət edirsən, kəşf
onların həyatı ilə yaşayıram. Təsəvvür eləyin. Neçə illər, tutaq ki, biz Cabar Qaryağdı oğlu 2008-ci ildə onu oxuyuram, onun həyatını araşdırıram, onun həyatından yaşayıram. Və hətta ki, indiki olay yaradıcılarını öyrənirəm. Və mənə o qədər maraqlı gəlir, o qədər gizli məqamlar üzə çıxır. Bu insanı zənginləşdirir təbii ki. Bax, ötən günlərdən danışdınız, amma sizin ailələr, talihlər verişiniz çox məşhur idi. Yəni, yəni Azərbaycanda o veriliş haqda danışmayan yox idi və ümumiyyətlə ailə dəyərlərini də aşılayırdı, formalaşdırırdı. Böyük bir təsir gücü də var idi proqramın. Nə maraqlıdır, necə düşünürsünüz? İndi elə bir proqrama ehtiyac var mı Azərbaycan sinə məkanında və yenidən elə bir veriliş apararsınız mı? Məncə var. Tam o formatda yox, dünya dəyişir, elm, texnika inkişaf edir, tamaşaçı dəyişir, zövqlər dəyişir. Amma dəyişməyən bir şey var ki, bu bizim Azərbaycançılığımızdır. Dəyişməyən bir şeylər var ki, bu dəyişməməlidir. Bizim ənənələrimizdə, ailə ənənələri var. Baxın, o mentalitet sözünü bəzən başqa cür başa düşürlər. Biz istəsək, istəməsək də bunu dəyişə bilmərik. Siz fikir verirsiniz ki, efirdə bəzi aparıcıların hərəkətlərini tamaşaçılar qəbul eləmir. Halbuki bu, başqa ölkələrdə normal qəbul oluna bilir. Yaxın elə Rusiyada bunu göstərsələr, kimsə aparıcı bir yüngül hərəkət eləsə, onlar gülərlər. Bizdə də aktor bunu eləsə, bəlkə gülərlər. Amma aparıcılara bunu yaraşdırmırlar, istəmirlər eləsin. Ona görə də ailə dəyərlərimiz var ki, bunlar mütləq hər bir nəslin yadına salınmalıdır. Və mən çox istəyərdim ki, bu ailə dərsləri hətta məktəblərdə keçilsin. Mən istəyərdim. Mən demirəm, öyüd nəsiyyət ayrıdır, amma onlara belə Rusca deyilər, natasiya oxunsun ki, sən belə ol, sən belə ol, yox. Müəyyən bir şeyləri, həyata hazırlığı, hazırlığı ki, ailə qurmaq toy eləməklə bitmir. O bünövrədir. Hər gün bir kərpiç qoyulur üstünə. Və onun o dam örtüyü bilirsiniz, ha, bax, örtülə bilər. Nəvə olanda, nə bilin, nə olanda, ailə qurmaq görün, bax, oradan gəlir, bünövrə toyda qoyulur. Ancaq bünövrədir. Qurdun bitdi ki. Amma bunu başa salmaq lazımdır. Yəni, neçə mərtəbə ola bilər onda, Narıxan, siz deyirsiniz? Əlbəttə ki, o həyatın bütün mərhələlərində o üstünə qoyulur. Hər mərhələ bir mərtəbə. Baxın, mən bu yaxınlarda, bu yaxın çoxdan demişdim bir fikri gənc qızlar arasında. Görəm, iki gündür sosial şəbəkədə bu çox yayılıb. Ki, tək bu qızlara aid deyildi, əslində oğlanlara da aid idi. Onun bir hissəni kəsiblər deyə kontekstdən çıxarıblar. Ki, qızlar evlənəndə, yəni oğlanın istəyirlər hər şeyi hazır olsun. Baxın, tutaq ki, bir institut qutaran bir qız, bu da ailə dərsidir də. Bizim vaxtımızda necə idi, deyim indi mən, bizim vaxtımız, yaşlı adamlar. Yox, o sözü deyim, kitabanda elə sözü deyim, indiki vaxtı. İndiki vaxtı, amma mən nəyə demək istəyirəm? Sovet dövründə tutaq ki, bir gənclər universiteti bitirdilər. Hələ nə qazana bilirlər? Evləri yoxdur. Mənim elə tanış həkimlərim var ki, ev tutub qalırdılar. Tibiyin universiteti. Kiraya qalırlar. Kiraya qalırdılar, aha, indi hər şeyləri var. Üstündən 30 il, 40 il keçib. Birlikdə. Təzə qutaranda birlikdə, ikisi də həkim idi. Kiraya qaldılar, maaşla, o vaxt həkimlərin də maaşı az idi. Amma yığdılar, elədilər. İndi uşaqlarına da ayrıca, onları tibb universitetini bitiriblər, uşaqları üçün də bir şərait yaradıblar, özləri üçün də çox imkanlı, qəşəng də yaşayırlar. Amma başlayanda necə başlamışdılar? Bilirsiniz, bu mənəviyyat, mən çox mənə təsir eləyir ki, bizim o sevgi hissi o qədər gözəl hissdir ki, mənəviyyət yox, o sevgiyə insan özünü kökləyəndə insan o qədər rahat olur, həm vicdanı, həm mənəviyyatı təmiz olur və müəyyən bir yaşa gəlib çatanda hər kəsin qabağında alnı açıq, üzaq olursan. Bu çox gözəl hisslərdir ki, mən bunu gənclərimizə istəyərdim. Söhbətimiz ailə dəyərlərinə tərəf getdi. Amma mən istəyərdim ki, biz həm də onu etiraf eləyək. Mən rahatlıqla deyə bilərəm ki, bizim vaxtlarımızda sizin verilişə, ailələr, talihlər verilişinə baxanda siz elə bir standart müəyyən elədiniz ki, özünüz də bilmədən. Bugün biz rahatlıqla müqayisə edə bilərik. Bugün də bəzi telekanallarda ailələrdən də danışılır, talihlərdən də danışılır.
amma necə bayağı danışılır və necə pis nümunələr ortaya çıxır və kimsə televiziyanı tənqid edəndə onlara istinad edib tənqid edirlər. Nə olanda ki, ailədən danışanda, ailə problemindən danışanda, taleyin çətinliyindən danışanda, amma bir zamanlar sizin təqdim etdiyiniz o verilişlə biz gördük ki, ailə problemlərindən danışmaq olar, etiraf etmək olar nələrsə, amma o necə nəcib, necə mədəni formada etmək olar ki, nə sənin ailənə bir xətər dəysin, nə çox detallı şəkildə cəmiyyət hər şeyi bilməsin, hər şey müzakirə olunmasın. Yəni, çox yaxşı ki, belə bir standart var və mən ümid edirəm ki, bundan sonra kimsə yeni belə bir layihə etmək istəyəndə artıq baxıb müqayisə edib, biləcək ki, nəyə istinad eləmək olar. Nə olsun ki, illər əvvəl olubdur. Mən də eynən uşaq vaxtı olanda mən xatırlayıram, hər zaman bizdə televiziya açıq idi, ailələr təhlillər verilişinə baxılırdı və o insanları incitmədən baxılırdı. Yəni, heç kəs ona baxaraq xoşa gəlməz ifadələr istətmirdi ki, nəyə görə filan kəs belə deyir, nəyə görə filan kəs belə edir. Çox gözəl formada təqdim olunurdu və mənim xatirimdə də o cür qalıb və çox təəssüflər olsun ki, indiki efirdə gedənlər heç də tamamilə o etalona, o səviyyəyə uyğun deyil, ümumiyyətlə çox aşağı səviyyədədir və ümumiyyətlə düşünürəm ki, Səmanın sözlərinə qüvvət, baxılası və öyrənəsi bir nümunə var. Sadəcə baxmaq və öyrənmək və onu tətbiq etmək lazımdır. Çox sağ olun ki, siz o standartı müəyyən etdiniz vaxtında. Siz sağ olun. Siz danışırsınız, bayaq mənə sual verdiniz ki, efir sənə nə verdi? Baxın, siz danışdığınız veriliş 25 ildə, 97-ci ildə efirə başlayıb və 2006-da bitib. İndi 2021-ci ildir və hələ də bundan danışılırsa, hələ də yada salınırsa və mən efirdə olmadığım 13 il ərzində də tamaşaçı bunu unutmayıbsa və indi yenə də mənə o verilişlə xatırlayırsa, bu da bir xoşbəxtlidir. Yəni, mənim günlərim, o fədakarlıqlarım, deyirdim, heç çatdırmırdım, boşuna getməyib və bu məni xoşbəxt edir təbii ki. Çox sağ olun. Çox təşəkkür edirik sizə də. Çox sağ olun. Qaçalara da. Bizim məsələmin verilişdən. Xatırladığınız üçün, unutmadığınız üçün. O verilişdən baxırlar. Uşaqlığında heç dəyişməmişsiniz ama indi gözəlliyiniz. Necə baxırdıq bu verilişdən? 2000-ci ildir deyəsən. Hə, balacaqdıq ama baxırdı. Hə, baxırdı. Məktəbi tanımışdım, ikinci kursdaydım. Və televiziyanın standartları dəyişir də. Yəni, televiziyanın tamaşaçını ələ aldığı üsullar dəyişir. Siz də dəyişirsiniz. Amma yenə də o leitmotiv əsas xətt sizdə qalır. Nailə xanım, bugünkü tamaşaçı üçün də maraqlıdır. O vaxtki tamaşaçı üçün də maraqlıdır. Adaptasiya olursunuz, uyğunlaşırsınız, özünüzü itirmirsiniz. Bu çox çətin bir işdir. Yəni ki, çox zamanla ayaqlar da həm özünə həqiqət etməmək. Yeniliklərlə mütləq öyrənməklə, bu hər bir sənətdə elədir. Tutaq ki, müəllim də həkimdir. Həkim yeni çıxan dərmanları öyrənməsə, yeni texnologiyanı öyrənməsə, necə inkişaf eləyə bilər? Elə də müəllim yeni metodları öyrənir. Biz aparıcılar da öyrənməliyik, ayaqlaşmalıyıq. Mən indi, məsəl üçün, o müasir informasiya texnologiyalarının hamısını öyrənmişim. Yəni, internetdə sərbəst işləmək. İndi baxmayın, mənim də yaşım az deyil belə baxanda. Düzdür, mən bəlkə də o nazirlikdə işləmişəm. Ona görə mən daha çox bu sahənin içində olmuşam deyə. Amma mən rahat özümü hər bir sahədə internet sahəsində idarə edirəm. Televiziya sahəsində də inkişaf elətdirmişəm. İstər montajı, istər hər bir şeyi özüm bacarım. İşıq da qura bilərəm. Bəli, doğrudan deyil. Ad gününlə bağlı sual verin. Biz o qədər də xoşlamıram. Amma mənə gəlir ki, diktavonda ad günü eləmək xoşunuza gələcək. Və hər dəfə ad günü diktavonda qeyd eləmək ənənəsi yaratmaq olar. Çünki bizə çox maraqlı oldu doğrudan sizin söhbətiniz. Çox sağ olun ki, çox təşəkkür edirəm. Ad günü günü ilk görəcəyiniz iş bizim efirə gəlmək oldu. Çox sağ olun, mən təşəkkür edirəm. Çox sağ olun, hamınıza, mənə dəvət etdiyinizə görə. Minnətdar. Nə gözəl ki, mən öz adıma deyirəm, bir uşaq vaxtı olan tamaşaçı Aysel adından deyirəm ki, nə gözəl ki, siz o ənənəni yaratdınız, nə gözəl ki, siz bizim kimi o vaxtı uşaq olan balacaları televiziyaya bağladınız və gözəl ənənələr yaratdınız. Çox sağ olun buna görə. İndi də onu davam etdirirsiniz. Bu sizin uğurunuzdur və arzu edirik ki, sizin uğurlarınız daha da bol olsun, daha da geniş olsun və bir daha sizi təbrik edirdim. Təbrik edirik. Çox sağ olun. Bizim qonağımız əməkdar artist Nailə İslamzadədir. O həm də öz doğum günü bizimlə bərabər keçirdi. Buna görə də ona təşəkkür edirik bir daha. Və qısa aradan sonra yenidən burada olacaq. Çox sağ olun.
İlk verəcəyim məlumat məhz elə dünən çox qısa fraqmanı çıxan Şuşa Sən Azadsan filmi haqqındadır. Düzü, axşam vaxtı bu kimi gözəl bir filmin təqdimatını deməyə çox qısa bir teaserını görmək mənə çox sevindirdi. Və Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin dəstəyi ilə Bakı Media Mərkəzinin və Salnama Film Kinostudiyasının birgə istehsalı olan Şuşa Sən Azadsan sənədli filmi Zəfər Bayramı ərəfəsində geniş auditoriyaya təqdim olunacaq. Artıq filmin teaserını biz indi izləyirik. Dünən təqdim olunub Bakı Media Mərkəzi tərəfindən və müasir hər tarixin ən parlaq səhifələrindən biri olan Şuşa əməliyyatının çox gizli və heç kəsin bilmədiyi hissələri məhz bu filmdə öz əksini tapıb və filmdə Şuşa əməliyyatını həyata keçirən cəsur əskər və zabitlərimizin müsahibələri əməliyyat zamanı çəkilmiş çox gizli və eksklüziv kadrlar təqdim olunub və Zəfər Bayramı ərəfəsində geniş auditoriyaya təqdim olunacaq bu film. Gəlin bir qədər izləyək, çox qısadır. Amma çox dəyərlidir. Bu tipdə bir əməliyyatın planlanması olmamışdır. Və mən Şuşaya girəndə özümü çox xoşbəxt hiss etdim. Vicdanımın nə qədər rahatlıq içində olduğunu hiss etdim. Kadr, ümumiyyətlə son kadrın fotosu kifayət qədər sosial şəbəkələrdə paylaşılmışdı. Çox möhtəşəm bir kadrdır. Necə əskərlər artıq Şuşanı azad etdikdən sonra qürurla addımlayırlar və çox böyük həvəslə, çox böyük səbirsizliklə filmin təqdimatını gözləyirik. Oktyabr ayının son günündə Fuli adlı film təqdim olundu Bakı Nizami Kino Mərkəzində. Bu filmi də təbii ki, çox uzun müddət gözləyirlər, çünki bütün proseslər hamısı tamaşaçıların gözü qarşısında baş vermişdi və Nizami Kino Mərkəzində Azərbaycan və Türkiyənin müştərək istehsal olan Fülya sənədli filminin premyerası keçirildi və təqdimat mərasimində Mədəniyyət Naziri Anar Kərimov, Mədəniyyət və Kino nümayəndələri iştirak ediblər. 44 günlük vətən müharibəsində Azərbaycanda öz işini, öz öhdəsinə düşən, çiyinlərinə düşən vəzifələrini yerinə yetirən türkiyəli jurnalist Fulya Öztürk və kameraman Halil Kahramanın yaşadıqlarından bəhs edir məhz bu film. Çox gözəl bir təqdimat keçirilir və həmin bu təqdimat mərasimində də Fulya Öztürk və Halil Kahraman da təbii ki iştirak etmişdi və onun da təəssüratları, onun da yaşadıqları paylaşıldı məhz filmin təqdimatından sonra. Və həqiqətən də bu filmin kadrlarını hər dəfə görəndə 44 günlük müharibə zamanı yaşadığımız o dəhşətlər təbii ki, gözümüzün önündən getmir, amma çox gözəl bir formada toplanılıb və təqdim olunub insanlara. Və filmin rejissorları Aykut Taşkın və Tahir Tahirovçdur. Film Azərbaycan Film Kinostudiyası və Türkiyənin Dada Yapım şirkətinin birgə istehsalıdır. Digər bir gözəl xəbərim var, yenə film haqqında. Çox sevinirəm mən filmlər haqqında bu xəbərləri oxuyanda. Çünki Azərbaycanda film sənayesinin inkişafını görmək həqiqətən çox qürur vericidir. Və 2-ci Qarabağ müharibəsindən bəhs edən daha bir filmin çəkilişləri hələ ki gedir. Və Köhnə Çamadanlar adlanır həmin bu film. Köhnə Çamadanlar adlı yeni ekran əsəri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Oyun İnklüziv Teatrının birgə layihəsidir. Artıq əsas çəkilişlər demək olar ki, başa çatıb və bütün peşəkar komanda heyətinin çəkildiyi bu kadrların hamısı harda baş verib? Bakı, Astara, Lənkəran və Xızıda lentə alınıb və psixoloji dramda əsas rollarda Respublikanın xalq artistləri Məhməd Səfa Qasımov, Pərvaniyə Qurbanova, əməkdar artistlər Gülzar Qurbanov və digərləri iştirak ediblər və eyni zamanda Oyuq Teatr Studiyası yetirmələri, yəni hələ tam gənc olan, hələ aktorluq sahəsində o qədər də peşəkar olmayan, amma yeni-yeni addımlayanlar da burada iştirak ediblər və eyni zamanda sağlamlıq imkanları məhdud olan həvəskar aktyorlar da bu filmin çəkilişlərində iştirak ediblər və film bu ilin sonuna qədər təqdim olunacaq, bitəcək və təqdim olunacaq. Digər bir film də var. Bu film haqqında çox eşitmişsiniz. Biz adlı filmdir. Bakı Media Mərkəzinin təqdim etdiyi bu film. Bu da 44 günlük müharibədə təbii ki, öz canını qurban verənlərə həsr olunur və eyni zamanda bu şanlı tarixdən bəhs edir və bu film artıq çıxdığı gündən bu günə qədər ancaq uğurlara imza atır və biz hər dəfə onun uğurlarından danışırıq və məsələ, oktyabr ayında İstanbulda 6-cı Türk Dünyası Sənədli Film Festivalının mükafatlandırma mərasimi keçirilib və festivalda ümumilikdə 13 ölkədən 226 sənədli film təqdim olunub və bu filmlər arasında Azərbaycan filmləri də var idi və onlar arasında Biz filmi də var idi. Məhz Biz filmi Bakı Media Mərkəzinin icraçı
direktoru Orman Əliyevin bu filmə görə mükafat təqdim olundu. Çox gözəl bir filmdir, qısa metrajlı bir filmdir və əgər istəyirsinizsə, təbii ki, bu filmi izləyə bilərsiniz. Sosial şəbəkələrdə, YouTube-da izləmək mümkündür. Mən Azərbaycanda bu film sənayesində baş verən bu bir çəlişdən danışdım, gözəl xəbərlər çatdırdım və istədim sizin də fikirlərinizi alım. Bu filmlərdən mən hələ heç birinə baxa bilməmişəm, yəni bizə baxmamışam, artıq hazırdım. Sizin təəssüratlarınız necədir? Ümumiyyətlə, kino sənayesində baş verən bu, müsbətə doğru olan bu irəliləyiş sizdə hansı hissləri yaradır? Əslində, baxırsan, fikirləşirsən ki, həmişə müqayisə edirik. Çox təəssüf ki, bəzən tamaşaçı çox amansız olur. Fikirləşir ki, niyə, misal üçün, Hollywoodda belədir, bizdə belə deyil, bizimkilər yaxşı oynaya bilmir, yaxşı çəkə bilmir, amma müəyyən reallıqlar var ki, onu nəzərə almaq lazımdır ki, bu istəyimizdən də əlavə şərait imkan verməlidir. Amma bəzən haqlı olaraq da, haqlı nüansı isə odur ki, çox uğurlu, çox əla bir ssenari ilə, çox az büdcə ilə film çəkmək olar. Yəni, sən çox lokasiya, çox ünvan dəyişmirsən. Bəzən olur, bircə evin içində ssenari imkan verirsə, sən yaxşı bir hekayəni iki aktorla belə canlandıra bilərsən. Avropa filmlərinin bir çoxunda o Hollywooddakı kimi işıqlar, space effektlər, xüsusi effektlər istifadə olunmur. Amma o qədər psixoloji bir dramanı ortaya qoyursan, sən filmin təsiri altından çıxa bilmirsən. Yəni, bu nümunələr bizə göstərir ki, bəzən biz istəsək, yaxşı ssenari olsa və yaxşı rejissör olsa, iki aktorla da yaxşı ekran əsəri ortaya çıxartmaq olar. Əslində, elə filmlər də var idi son dövrlərdə. Bəli, bəli, var idi. Azərbaycan, məsələn, mən Pərdəni çox sevirdim. Həddindən artıq həm birinci hissən, həm ikinci hissən çox belə böyük və maraqla gedib baxırdım. Aysel, sənin bu dediklərini, əslində sənə dünəndən deyirəm ki, qırmızı xalıq rubrikasını çox gözləyirəm, xəbərləri də görürdüm düzdə, amma sənin təqdimatında istəyirdim ki, baxam, ona görə birinci sırada da gəlib yerimizin tutulub qalası, biletlərimizi əvvəlcədən almışıq. Və dünənləri efirə getdi, Görünməyən Qəhrəmanlar, İctimai Televiziyanın o birgə layihəsidir, Azərbaycan filmindən Mədəniyyət Nazirliyi ilə bir yerdə. Və orada məhz dünən mən yaradıcı heyətlə söhbət eləmişdim, bizim diqqət mərkəzi verilişində olar qonaqlarımız idi. Və orada belə bir şey dedilər, deməli, Fariz Əhmədov idi, Azərbaycan filmin direktoru və Seyran Mahmudoğlu 5 filmdir, 5 filmdən bir neçəsinin rejissoru. Onlar dedilər ki, biz o filmi, sənədli filmi təqdim eləmişik, amma o sənədli filmdə öyrəndiklərimiz var, oradan o qədər bədii film ssenarisi var ki, o qədər daha bu... Yəni, sənin dediklərin, onların çəkdikləri və onun üstünə nə qədər qoyulası hələ yeni filmlər üçün məhz bu 44 günlük savaşla bağlı mövzular var, insan hekayələri var. Və o hekayələrdən mütləq istifadə edəcəyik. Məsələn, dünən Seyran mənim dedi ki, mütləq o hekayələrdən istifadə edəcəyik. Səmanın dediyi psixoloji, mən müharibəni birbaşa göstərməyəcəyik, amma insan taliləri nələrdir, onları göstərəcək. O nümunədən istifadə edəcəyik və xaricə çıxacaq. Hətta, yəni, Azərbaycan kino sahəsində bu dəqiqə belə planlar var. O qəhrəmanlıqların və yaxud da o insanların yaşadığı həyatlarla bağlı xaricə çıxmaq, belə informasiyalar. Əslində, dünyada məhz müharibə sahəsində, müharibə mövzusunda uğur qazanmış filmlərə baxanda o konkret olaraq müharibədən danışmır. Müharibədə iştirak edən hansı bir insan olur. Onu yaşamış. Bəli, onu yaşamış insanın taleyindən, həyatından çıxış edərək təqdim olunur. Ona görə də çox uğur qazanır və məhz bu müharibə ərzində şəhid olan əskərlərimiz olsun, qazilər olsun, döyüşçülər olsun, onların hər biri haqqında film çəkilsə, görün nə qədər film ola bilər. Həqiqətən də kifayət qədər mövzu var. Sadəcə olaraq bir növ bir hadisə baş verməliydi ki, insanların içərisində o həvəsi, o coşqunu oyatsın. Məhz 44 günün müharibədə sanki buna bir həqiqətən şərait yaratdı və mən bütün bu kino sahəsində çalışanların hər birinə uğurlar arzu edirəm və böyük həvəslə yeni filmləri gözləyirəm. İndi keçək Hollywooda, görək Hollywoodda nələr baş verir. Əməli başlı qırğın qiyamətdir. Hollywoodda kim kimi öldürür bilmədən, kim kimin həyat yoldaşının anasını döyür və s. və s. kifayət qədər hadisələr baş verir və Alec Baldwin-dən danışmaq istəyirəm. Dünən biz bu haqda bir qısa da olsa məlumat vermişdik ki, Alec Baldwin məhz filmin çəkilişi zamanı PAS, Azərbaycan dilində PAS adlı filmin çəkilişləri zamanı operatoru və eyni zamanda rejissoru hədəf alaraq onları birini yaralayır, birini öldürür. Təbii ki, onun məqsədi hədəf almaq olmur. Sadəcə olaraq kameraya tuşlanmış silahdan həqiqi güllə çıxır və operatoru yaraladıqdan sonra xəstəxanada xanım Alina Hutchins dünyasını dəyişir. Və məhz bu hadisə ilə bağlı kifayət qədər söz-söhbətlər var, maraqlı mülahizələr var, fərziyələr var və Alec Baldwin-un bir neçə il bundan əvvəl paylaşdığı statusda buna kifayət qədər təkan verdi ki, görəsən
heç günahı olmayan bir insanı öldürmək necə bir hissdir adlı. Yəni təqribi belə bir status paylaşmışdı və sanki bir kainata bir mesaj ötürmüşdü. Bəlkə də özü qəsdən olmasa da belə istəmədən belə bir mesajı ötürdü və illər sonra onun qarşısına çıxdı və məhz filmlərin çəkilişi zamanı, məhz pas filminin çəkilişi zamanı operatoru hədəf alaraq onu öldürür. Və bundan sonra təbii ki, Alec Baldwin ilk dəfə olaraq dün sıraha gün, məhz bazar günü rejissor, daha doğrusu jurnalistlərə müsahibə verir və qeyd edir ki, mənim operatorla çox yaxşı münasibətlərim var idi, hətta mən onları yeməyə də dəvət etmişdim, görüşmüşdüm, çox gözəl münasibətimiz var idi. Hadisə baş verib, amma o bir məqamı da qeyd edir ki, mən çox istəyirəm ki, Hollywoodda həqiqi təbii silahdan istifadə qadağan olunsun. Çünki məhz həqiqi silahdan istifadə bu kimi qəzalara gətirib çıxarır. Hal-hazırda hələ heç kəs bu hadisəyə görə cəzalandırılmayıb, amma cəzalandırılacağı mütləq gözlənilir. Və təbii ki, Alec Baldwin da qeyd etdi ki, yəqin ki, bundan sonra bu filmin çəkilişləri davam etməyəcək. Yəni, Hollywoodda həqiqətən də böyük bir faciə baş verib və gündüzlərdə davam edir. Təsadüf deyil. Filmin adı Pasdır. Silah paslanıb və... Səncə bu filmin reklamıdır mı? Yox, filmin reklamı deyil. Yəni, mən burada hansı bir... bilmirəm, konspiroloji də heç nə demək istəməzdim, amma təsadüflər olmur da. Və neçə il bundan öncə onun yazdığı bir statusu kim tapıb çıxardır? Yəni, biz hamımız gündə bəlkə də iki dəfə, ən az iki dəfə status yazırıq. Məşhur insanlar da statuslar yazırlar. Hətta ilər əvvəl pozuruq belə. Hə, yazırıq və pozuruq. Və üstə gəl də, yəni bunun araşdırmasını kim eləyib, kim yadında saxlayıb ki, nə vaxtsa o belə bir status yazıbdır, onu ayaqlaşdırmaq. Yəni, çox qəribə təsadüflər var. Təsadüf olduğuna inanaq. Və gələcəyə görə nə baş verəcək? Hələ bu haqda çox danışacaq. Digər danışılan bir şəxs aktrisa Angelina Jolie idi və o Əbədilər filminin premierasını, Los Angeles-da keçirilən premierasını öz uşaqlarla bərabər qatılır və həqiqətən də çox gözəl görsənirdi. Uşaqları da gözəl görsənirdi, xoşbaxt görsənirdi və burada hamının diqqətini cəlb edən Shiloh idi. Brad Pitt ilə onun övladı. Shiloh uşaq vaxtından o öz cinsini dəyişdirməsinə bağlı kifayət qədər iddialar irəli sürmüşdü. O fərqli bir düşüncəyə sahib idi, təbii ki, Angelina onu dəstəkləyirdi. Amma hər kəs gözləyirdi ki, Shiloh tamamilə fərqli bir obrazda gəlib çıxacaq premyeraya. Amma o uzun bir geyimdə, paltarda, donda gəldi, saçları uzun, çox gözəl bir formada. Necə atasını oxşuyur? Mən baxanda dedim, Allah saxlasın. Atasını, gözləri atasıdır, burun hissəsi, bizdə həmişə bənzətmə var, axı deyirlər ki, göz hissəsi atasıdır, burun hissəsi, ağız hissəsi anasıdır. Həqiqətən də çox bənzəyirdi və çox gözəl də görsənirdi və hər kəs də onun bu son qərarını bir növ dəstəklədi və belə bir qərara gəldilər ki, qənaətə gəldilər ki, Shiloh artıq nə istədiyini bilir və onun arxasınca da gedir. Digər gözlənilən bir film, məhz bu il gözlənilən film, Gucci-nin evi filmidir. Məhz bu film də kifayət qədər söz söhbətlərə səbəb olan filmlərdən biridir. Burada təbii ki, məşhur modelyer Mauricio Gucci-nin həyatından, onun həyat yoldaşında olan qalmaqalı münasibətindən, Patricia Reggiani ilə olan münasibətlərindən bəhs edir və məhz qeyd edim ki, Reggiani Gucci-nin, Mauricio Gucci-nin sevimli, hər kəs onun adını işləyəndə istəyir onu bir qucaqlasın, onun o ürəyinə görə, onun o yaxşılığına görə hər kəs ona bir təşəkkür bildirsin. Keanu Reeves-dən gedir söhbət. Yəni, bilmirəm, onu sevməyən insan var mı, yoxsa yox. Yəni, bir aktor olaraq ola bilər, kimsə onu izləməsin, amma bir şəxs olaraq, bir şəxsiyyət olaraq o çox gözəl bir insandır. Və onun haqqında kifayət qədər məlumatlar paylaşılır və son məlumat da nə oldu? Məsələn, Johnny Wick 4 filminin çəkilişlərindən sonra Keanu Reeves onu kaskadyorları, təbii ki, filmdə kaskadyorlar iştirak edir və kaskadyorlarına çox-çox bahalı bir saat, hərəsinə bir bahalı bir saat hədiyə edir və restoranda da hətta o saati necə onlara göstərir, sevinirlər bir-birlərinə, hər kəs göstərir ki, bax, mənə Keanu Reeves mənə saati hədiyə edib, bu kadrlar da var və həmin bu saatin arxasında John Wick-in beşliyi yazılıb və eyni zamanda hər bir kaskadyorun adı, soyadı və Keanu Reeves-dən təşəkkür məktubu, daha doğrusu təşəkkür sözləri ifadə olunub. O ki, qaldı saatin qiymətinə bir Rolex, söhbət Rolex saatindən gedir, çox bahalı bir saatdir. Bu, 14.500 $-dir bir saatin qiyməti. Və o sanki buradan əldə etmiş, yəni filmdən əldə etmiş gəliri saat kimi öz dostlarına, kaskadyorlara hədiyə edir və təbii ki, Keanu Reeves-in yaxşılığı, onun o gözəl ürəyi bununla bitmir. Biz indi biraz sonra kadrları izləyəcəyik. Necə ki, məhz bu filmin çəkilişləri zamanı
Keanu Reeves özü insanlara kömək edir ki, onların əşyalarını daşınmağı, yəni filmdə istifadə olunan avadanlıqların daşınmasında kömək edir. Yəni sanki heç aktyor deyil, sanki o qədər pul qazanmır. Baxın necə. Heç elə bir Keanu Reeves deyil bu. Götürür, alır, amma qazandığı indir. Pul məhz onu elə eləyir. Yo, elə adamlar var ki, doğrudan belə pullar qazananda tamam başqa cür olurlar. Elələr də var, fərqli olurlar. Amma yalnızca gərsi biz bir dəfə də danışmışıq Keanu Reeves'in bu xarakteri barədə. Tam bir dönem var da tamam fərqli idi o. Amma son dönemlər, yəni şəxsən bir tamaşaçı olaraq, sən desin ki, onu sevməyən kimsə varmı? Demirəm ki, sevmirəm. Sadəcə, yəni neytralam. Amma onun bir depresiv pesimist bir ab havası var. Adam gözdür ki, indi nəhayət bu pesimizmdən çıxacaq da, nəhayət toparlanacaq. Fəlsəfi yanaşmaq olar həyata, amma çox fəlsəfi yanaşdıqca da, yəni bunu həyat tərzinə çevirdikdən sonra hər şey niyə, nə olsun sualları verəndə anlamsızlığını sanki həyatın anla axtardıqca o ətrafdakılara da mənfi təsir edir. Yəni özü çıxa bilir, amma kiməsə nümunə olduğu adama məsələn tam təsir edir. Hə, yəni o təsir, yəni mən ondan o təsirat alıram ki, onu məsələn bir qəhqəhə çəkib gülən yerdə görmürəm. Bəlkə də var. Var, düz zarafatlərdə indi görürsən. Güləcək, güləcək. Saatını göstərir və çox gözəl formada da gülür. Yəni onun sevincini göstərir. Düzdür, o melanxolik bir həyat tərzi yaşamış bir aktyor olub, amma görünür ki, özünü tapıb və artıq necə davam edəcəyini artıq bilir və buna görə də ona bu dəstəxətlə gəlir. Təşəkkürümüzü bildiririk. Və John Wick filminin 4-cü hissəsi 2022-ci il 27 may tarixində premyerası olacaq. Böyük həvəslə gözləyirik. Keçək biraz musiqidən danışaq. Musiqi sahəsindən yeniliklər oldu və xüsusilə də elektron musiqi sahəsində öz sözünü demiş Swedish House Mafia qrupu var. Uzun illər idi ki, onlar səssizlik rejimində idilər. Nəhayət bu səssizliklərini pozdular və The Weeknd-lə bərabər onlar çox gözəl bir track və eyni zamanda klip çıxartdılar. Bu klip çox biraz qara, bir qədər bu onlar insana heç də xoşa gəlməz hisslər bəxş etsə də burada açıq-saçıq səhnələr də var. Ona görə biz sizə göstərilir. Klipə baxmırıq. Baxa bilərsiniz. YouTube-da baxa bilərsiniz. Bəli. Və bu klipdə bir qızın köhnə sevgilisini unuda baxma bilməməsindən biz bir mesaj verdik. Gəlin YouTube-da baxın. Bir qızın öz köhnə sevgilisini unuda bilməməsindən danışır və hər gün, hər axşam onu xatırlayır. Bir növ, amma öz yeni sevgilisi də var, ha, onu da sizə deyim. Amma onlar görə səssizliklərini yayda pozdular. Və yayda pozdular, amma bu ilk trekdəki bir digər ifaçı ilə bərabər çıxardılar. Most of a Flame adlanır həmin bu trek. Və o ki, qaldı Swedish House Mafia, mən onları çox bəyənirəm. Dediyim kimi, uzun illərdir ki, onlarda bir səssizlik var idi. Axır ki, pozuldu. Elektron musiki sahəsində mənim üçün ən gözəl, ən yaxşı qruplardan, uğurlu qruplardan biridir. Və onların yeni albumu çıxacaq, Paradise Again. Məhz həmin bu klip və single da ora daxil olunacaq. Adel ilə bitirəcəm qızlar. Adelin o dirçəlişi ilə bitirəcəm. Hansı ki, hər birimizə bir musiqi sevərin hər birinə təsir etdi onun o Is On Me klipi. Təbii ki, bu klip onun həyatında baş verən xoşa gəlməz hadisələrdən sonra onun özünü necə tapmasını əks etdirir. Nəhayət ki, o uzun fasilədən sonra 30 adlı albomuna daxil olunacaq. Is On Me trekini və klipini tamaşaçılara, sevərlərə təqdim etdi. Çox gözəl bir klipdir. Qeyd etdiyim kimi, həyatında baş verən o xoşa gəlməz hadisələr, onun boşanması olsun, onun yaşadığı stres hamısı bu kliplə sanki insanlara təqdim olunur. Ağ-qara bir klipdir və klipdə hər şey ağ-qara başlayır və son ortada Adelin və klipin tamamilə rəngləndiyini biz görürük və bununla bir növ Adel o maskasını, maska demək o hansı ki onu sıxırma bir neçə saniyədən sonra söhbətimiz devam edəcək. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Qonaqla bir yerdə. Diktaban davam edir və hardasa 200 il bundan öncə London Fond Birjasında kiçik mini bir inqilab baş vermişdi. Həmin o inqilab nə idi? Bir qadın, yəni Clara Ferz Fond Birjasında icazə verilmişdi ki, işləsin. Və üzərindən 30 il keçir Clara Ferz böyük bir əmək xərcləyərək nəhayət ki, London Fond Birjasının rəhbərinə çevrilir. Biz bugün qadın investorlardan danışacaq. Görək, Azərbaycanda vəziyyət nə yerdədir? Amma bunun üçün təbii ki, tək danışmayacaq. Qonağımız var. Qonağımız investisiya üzrə mütəxəssis Vüsal Məmmədovdur. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gəldik. Elə biraz öncə biz 200 il əvvəl Londonda baş vermiş hadisədən danışdıq. Hansı ki, həmin dönəm üçün, o mühit üçün bu inqilab hesab olunurdu. Bizdə təbii ki, belə bir şey
bilmirik indi hazırda nə qədər icazə veriləndi, mümkündür və realdır. Gəlin, ümumiyyətlə Azərbaycandakı investisiya mənzərəsindən danışaq ki, Azərbaycanda fərq etməz qadın və yaxud da kişi. İnvestisiya etməyə nə qədər həvəslidir insanlarımız? Bizdə mənzərə necədir? Ümumiyyətlə, icazə baxımından hamı icazə var. O, biz belə bir kiməsə qarşı bir problem yoxdur. Qayda və qanunlar çox gözəl yazılıb və belə də işləyir. Sadəcə olaraq investisiya mühiti formalaşmayıb. Yəni, məsələn, təxminən 2 il bundan qabaq bir bazar araşdırmasında nəticəsində mən özüm yəni, o araşdırmada iştirak edirdim. Əhalinin ümumiyyətlə 0,1%-nin məlumatı var ki, fond bazarına olan şeydir. Sıra 1%-nin. Təxminən. Və bu fond bazarına olan şeydir, burada necə iştirak eləmək olar? Ümumiyyətlə, şoka düşürdülər ki, biz iştirak edə bilərikmi? Eyni sualı siz verin ki, bu yəni əl çatandırma və s. Amma əslində, mühit normaldır, yəni qayda və qanunlara baxımından. Sadəcə olaraq, alət baxımından biz kifayətsizlik var. O da ondan irəli gəlir ki, ölkədə yerli şirkətlər səhmlərini heç bir halda yerləşdirmirlər. Yerləşdirilən sadəcə banklar var, bir neçə şirkət var və bundan kifayətlənir. Mühit olaraqsa tədris biraz zəifdir. Yəni, ümumiyyətlə, əhalində bununla bağlı məlumat qıtlığı var. Yəni, məlumat ala bilmirlər. Yəni, məsələn, ingilis dilində, rus dilində resurslar çoxdur, amma gəlin ki, Azərbaycan dilində resurs yoxdur və bu, haradan nə oxuyacaqlarını bilmirlər. Universitetlərdə bunun təhsili biraz aşağı səviyyədədir. Yəni, mən öz dövrümdən danışam, indi bilmirəm hansı səviyyədədir. Ümumiyyətlə, əhalinin orta və yaş və gənclərin bu haqda məlumatı sadəcə olaraq internet üzərindədir. Yəni, investisiya sahələrimiz var, investisiya ediləcək sahələr var təbii ki, amma investisiya etməyə ürək eləyənlər çox deyil. Ürək anlayışı risk baxımından, mental olaraq həm risk götürən millət deyilik, biz daha rahat, yəni, risksiz bir investisiya axtarıq. Əlbəttə ki, o mühit bizdə daha yaxşı formalaşır, məsələn, daşınmaz əmlakı olsun, bu müəyyən avtomobil olsun, müəyyən biznes sahələri olsun. Amma sırf bu, əgər investisiya danışırıqsa, biz bu Amerikadakı investisiyadan fond bazarı olsun, bu baxımdan insanlarda risk biraz götürmə qabiliyyəti çox aşağıdır. O da ondan irəli gəlir ki, son yəni, bir neçə ildə insanlar çox fırıldaqçılarına qarşılaşıblar. Dələduzluqlar çox olub, pullarını itiriblər və artıq inam yoxdur. Bu inamın formalaşması üçün, məsələn, dövlət tərəfindən son 5 ildə aparılan bir proses var ki, qayda və qanunlar sırf investorların tərəfindən çıxış edir. Və mən əgər səhv eləmirəm, əgər yadımda düz qalıbsa, Doing Business-də biz minoritar səhmdarların hüquqlarını qorumaq baxımından qanunlarımız müəyyən səviyyədə yüksək göstəricəkdir. O baxımdan biraz problem var ki, mental yanaşma zəif, yəni risk götürmürük. Gəlin müqayisə edək, məhz investisiya sahəsində inananları, daha doğrusu qadınları və kişiləri. Bunlar arasında fərqlər nədən ibarətdir və qadınların ən çox fokuslandığı sahələr hansılardır? Ümumiyyətlə, qadınlar investisiya baxımından kişilərin daha uğurludurlar. Səbəb qadınlar konservativ yanaşma yüksəkdir və qorumaq. Amma bir tərəfdən də qadınlar daha riskli investisiya eləməyi sevirlər. Məsələn, misal olaraq son zamanların ən çox danışılan bir qadını var, Katie Wood deyilə. Katie Wood IRK Investment şirkətinin rəhbəridir, həm qurucusudur. Çox riskli investisiya eləyərək 5 il, 4 il, son 5 il, 4 ildə külli miqdarda pul qazanıb. Özü və investorlar üçün, fondu investorlar üçün. O, amma həm də konservativ yanaşması var. Biraz fərqli yanaşma var. Kişilərdən daha uğurludurlar, 30% daha uğurludurlar. Və qadınlarda belə bir psixologiya var, bildiyi şey investisiya eləyirlər. Məsələn, kişilər bildi-bilmədi investisiya eləyirlər. Məsələn, aldım, onu da alım, bunu da alım, hər şey almaq istəyirik. Amma qadınlar, məsələn, parfumdan başa çıxırsa, parfum biznesində investisiya eləyirlər. Konkret sahə götürürlərsə, həkim bir, konkret müəyyən olmuş bildikləri bir sahə, yəni ondan kənara çıxmamaq şərtindən. Bəzən çıxırlar, amma ümidlər çoxluq onu yəni, göstərir ki, qadınlar bildiyi şey investisiya eləyirlər. Məsələn, Katie Wood özü
özü analitik ve investor işte uzun illər bir 20 illik kariyerasında, ama işe heç vaxt nə iqtisadi savad olan analitik, nə də investisiyon başa çıxan işçi götürmür. O sadece işe, məsələn deyək, onun son zamanda marağında olan genetik dəyişikliklərlə bağlı olan bir investisiya portfeli formalaşdırır. O sahədən bir professor götürür ya onu bilən bir mütəxəssis götürür və onu o sahədə suallarını onun üzərindən formalaşdırır. Ümumiyyətlə, bax, siz dediniz ki, qadınlar daha mühafizəkardır, eyni zamanda riski də sevirlər. Mən həmişə düşünürdüm ki, qadınlar daha az riskə gedən də məsələn kişilərə nisbətdə belə fikirləşirdim. Amma ola bilər ki, investisiya sahəsində tam fərqlidir. İnvestor üçün, yaxşı investor üçün həm kişi, həm qadın, yəni yaxşı xüsusiyyətlər hansılar ola bilər, cəhətlər ki, onu məhz bu sahədə irəliyə apara bilsin. Məsələn, siz mühafizəkarlığı, riskli olmağı da yaxşı xüsusiyyətdir, səhv eləmirəm, sizə təqdim elədiniz. Başqa? Daha uğurlu olmaq üçün analitik qabiliyyət mütləq şəkildə lazımdır. Məsələn, həmin hara nəyə investisiya edəcəksə, onu düzgün analiz edə bilsin. Bu əsas faktordur, amma ümumiyyətlə belə baxanda bu sahədə mütəxəssis çoxdur deyə daha çox onların üzərindən məsələn məsləhət aldığını istəyirlər. Amma özün şəxsən nəyisə formalaşdırmaq, hansı bir investisiya portfelini formalaşdırmaq, orada mütləq şəkildə analitik qabiliyyət biraz da maliyyə savadı olmalıdır. Çünki bu tələb eləyir ki, siz hər hansı bir şirkətə və yaxud da aktivə investisiya eləyirsinizsə, onu müəyyən şəkildə analiz eləməlisiniz. Onun maliyyə tərəflərini görməlisiniz ki, nə necə baş verəcək, yəni bu hara gedir, pul qazanacaq mı, yoxsa qazanmayacaq mı, gəlir verəcək mi, mənə verməyəcək mi? Buna yəni, mütləq şəkildə müəyyən az da olsa maliyyə savadı olmalıdır. Bir də analitik qabiliyyət mütləq şəkildə. Yaxşı bir təxəssüs tapmaq qabiliyyəti, belə başa düşdüyüm. O da. Misal üçün, mən sırf analitik qabiliyyət baxımından dəfələrlə eşitdiyim nüans olur ki, məsələn, sən analitik qabiliyyətin yaxşıdır. Amma belə çıxır ki, tək bu qabiliyyət kifayət eləmir. Bir balaca da olsa maliyyə savadlığı mütləq lazımdır. Bəs investisiya, bax bu, elə sualım da əslində bundan idi. Zamanla formalaşa bilərmi? Bu insan gəlir, bəs bu sektorda çalışır, işin incəliklərini öyrənməyə başlayır və daha sonra özü də artıq investisiya edir. Yəni, bu sonradan qazanıla bilərmi, yoxsa elə əvvəlcədən olmalı? Yəni, bu sahədə işləməyə ehtiyac yoxdur. Yəni, müəyyən, məsələn, siz xanımlar, hamımız yəni, belə deyək də, bazar, əsas fond bazarında, ümumiyyətli investisiya bazarında əsas investora kütlədir. Yəni, hansı ki, o investisiya bazarını formalaşdırırlar. Müəyyən, belə deyək, daha çox onların iştirakidir. Birbaşa və yaxud da dolayı formada fərqi yoxdur. Bunun üçün heç bir mütəxəssis gəlib ancaq orada işləyim yox, bu ehtiyac yoxdur. Məsələn, siz, belə deyək, teleaparıcı və yaxud da blogersiz, amma marağınız var investisiya eləməyə. Adı bir misal gətirəm, işlətdiyiniz telefonu istəyən şirkətə investisiya elə bilərsiniz. Çünki siz artıq tanıyırsınız bu şirkəti. Yəni, Bakıda otura-otura biz xaricdə olan şirkətə investisiya edə bilərik. Bakıda otura-otura istənilən, əgər bu birjada ticarət olunursa, əlbəttə qeyb birjadan kənar da bu mümkündür. Yəni, belə deyək, private investment deyirlər ona. O biraz böyük məbləğə və daha çox analitik qabiliyyətə, konsultasiya tələb eləyir. Çünki orada gizlənilən faktorlar çox ola bilər. Amma fond bazarında ticarət olunan, mən ad çəksəm reklam olacaqsa yox, istənilən Apple-dan tutmuş, Microsoft-dan tutmuş, istənilən Google-a səhmlər olsun, onları investisiya eləyə bilərsiniz. Bu, bəzən insanlar yanıldı ki, mən onu investisiya elədim, pulum yoxa çıxdı və s. Yox, siz əgər hər hansı bir şirkətin səhmini alırsa, siz avtomatik olaraq səhmin şirkətin payçısı olursunuz, səhmdar olursunuz. Eyni hüquqlara malik istəyir orada səhmlərin birində, məsələn, 10% olsun, birində 1%. Sadəcə fərq onda olur ki, müəyyən ölkələrdə qaydalar var. Müəyyən səhm miqdarından sonra səs vermə hüququ yaranır. Məsələn, bu Amerikada 5%-dir. Əgər o hüquq yoxdursa, onda da problem yoxdur. Səbəb, çünki müəyyən şirkətlər var, sizin səs hüququnuzu, sizin səsinizi gedib iclasda, məsələn, nədəsə istifadə eləməyə, yəni ixtiyarı çatır, ona verə bilirsiniz. Yəni həyatımızın nə qədər hissəsini ala bilər? Məsəl üçün, mən sən dediyin kimi, siz dediniz ki, bu telefonun istifadəçisiyəm.
izleyicilerim daim görür ki, mən bu telefonu istifadə edirəm. Artıq məndə bu şirkət öz reputasiyasına göre etibar kazanıbdır. Və mən burada otura-otura, Bakıda işliyə-işliyə investisiya edirəm. Çox az bir faizdən də olsa səhimləri alıram. Daha sonra həyatımın nə qədər hissəsini buna xərcləməliyəm? Yəni, o dediyiniz iclaslara mən gedib gəlməliyəm mi? Yoxsa, yəni, nə qədər buna vaxt ayıracaq? Siz heç bir yerə getmirsiniz. Sadəcə yenə deyirəm, istifadə edirsiniz telefondakı application-dan bunu edirsiniz. Tam olarak qayda ve qanunlar sizi koruyor. Səs yoxu yoxdursa belə sizə müəyyən bir məktub gələ bilər ya həmin application üzərindən gələ bilər ki, məsələn iclas keçirilir falan vaxtda, falan saatda. Məsələn ona qoşulmaq istəyirsinizsə, məsələn onlaynsa link budur, qoşulun, qulaq asın. Yəni məsələn dünyanın ən məşhur investoru Warren Buffett hər il iclas eləyəndə onun iclasında neçə nəfər iştirak edir, yəni 100-200 nəfər iştirak edir onlayn şəkildə. Ve bu normaldır. Siz istənilən şirkətə burada otura-otura investisiya edirsiniz. Hətta siz şirkət dividend ödəyirsə dividend alırsınız. Yəni sizinlə bölüşür gəlirini. Ve hətta siz yəni bunun üçün vaxt məsələsinə gəldikdə gün ərzində heç 5 dəqiqə vaxt ayırmırsınız. Çünki siz axı investisiyanı 1 günlük, 2 günlük eləmirsiniz. 5-10 illik eləyirsiniz. Ve o portfel formalaşdırılan siz gündə sadəcə məsələn 1 saat, 5 dəqiqə vaxt ayırıb baxdınız portfel hansı vəziyyətlərdə sizə uzaqlaşdınız. Yaxşı, həmin o şirkətlərində adını sadaladığımız və sadalamadığımız o böyük şirkətlər nə qədər icazə verir ki, qarşı tərəf, yəni tanımırlar məni X bir adam, onların səhmlərini alsın. Mənim o səhmləri almaq ixtiyarım nə qədərdir? Nə qədər ala bilərəm? Böyük payçı olmaq istəyir, Aysel, ona göre. Birincisi, şirkət, əgər səhmləri, emitent deyək buna, şirkət hər hansı bir şirkət səhmlərini bir cəyə çıxarırsa, fond bazarına çıxarırsa, onun artıq onun üçün maraq, onun o heç bir halda bəyin eləmir kim o səhmdar olsun. Bu artıq açıq bazardır, kimsə satırsa o da alır. Qarşı tərəf alıcı var, satıcı var. Yəni, burada onların müdaxiləsi mümkünsüzdür. Onlar sadəcə bir nüansdan müdaxilə edib, sizdən geri ala bilər. O da təklif yeri. Baha qiymət təklif edib, geri ala bilər səhmləri. Ona buyback deyirlər bizim ailəmizə. Məsələn, son zamanlar Facebook-un negativliyin sonunda axır açıqladı ki, mən 50 milyard geri səhm alacağım. Artıq o plusdur. Amma sizin limit məsələsini isə müəyyən edir həmin bazarın regulatoru. Amerikada bu SEC deyilən bir regulatordur. Dünyanın ən sərt regulatoru sayılır. O müəyyən edir ki, siz nə qədər ala bilərsiniz. Səs hüququ qədər almağa başlasanız, artıq regulator sizə icazə verməyəndir. Çünki siz artıq menecmenti, yəni idarə etməyə daxil olursunuz, orada müəyyən müdaxilə edə bilərsiniz. O baxımdan regulator sizi tanımalıdır, siz nə qədər düzgün investisiniz. Çox maraqlıdır, xanım, siz fikir vermişsiniz, burada bir investor xanım formalaşır hal-hazırda. Yox, yox, fikir verdik, biz hətta dedik ki, biz sizi dəstəklədik. Mən bilmək istəyərdim ki, investor xanımlara hansı güzəşlər olunur bizdə? Və əgər belə bir güzəşlər varsa, xanımlar hər yerdə bərabərlikdə və güzəşlər eyni anda danışırlar. Mən artıq güzəşlərlə maraqlanıram. Ümumiyyətlə, güzəşt gender baxımından heç bir güzəşt yoxdur. Bu, ümumi olaraq, investorlar olan güzəşdir. Məsələn, əgər bizim ölkəmizdə götürsək, vergi baxımından vergilərdən azaddır demək olar ki, yəni, cüzi bəlkə vergilər var. Məsələn, bizdə daxilində investisiya alətləri az olur, amma Amerikada, məsələn, heç bir vergi güzəşti yoxdur. Siz mütləq şəkildə dividend alan kimi sizdən vergini alırlar. Sadəcə güzəşt ola bilər ki, bəlkə sizə xüsusi yanaşma ola bilər. Yox, mən əslində hər hansı bir güzəştin olmasının tərəfdarı deyiləm. Məhz bu sualdan mənim bir feminist tərəfim oyanır. Mən çünki hər bir sahədə bərabər güzəştlərin olmasının tərəfdarıyam, açıqın desəm. Sadəcə olaraq, bilirəm ki, bizi izləyən xanımlar da var ki, hansı ki, düşünürlər ki, görəsən, mən hansı bir investisiya etsəm, mənə hansı bir güzəşt ola bilər, yoxsa yox. Mən onların səsindən çıxış edərək sual verdim, amma mənə görə bərabər olmalıdır hər bir qanunlar bütün investorlar üçün, bütün insanlar üçün eynidir. Ümumiyyətlə, investorların fəaliyyətini dəyərləndirən hər hansı bir qurum varmı, hesabatlar aparılırmı Azərbaycanda, yəni həm dünyada, həm Azərbaycanda, tam ki, investorlar nə iş görürlər, necə görürlər, nəyə təsir edir bu bazarda və o bir sualını sonra verir. Əsasən bu prosesi regulatorlar aparır. Ölkədən ölkəyə dəyişir. Məsələn, Amerika bazarı çox böyük olduğu üçün orada müəyyən komitetlər var. Məsələn,
belə deyək, investor demək, traderlərin açdığı, aldığı, satdığı pozisiyalar deyək, sənin hesabatı gedir. Onlar gündəlik ona hesabat verməlidirlər və həmin təşkilata. Və o hesabat əsasında statistika çıxır ki, məsələn, onların hamısı açıq informasiyalardır. O statistika əsasında baxa bilirsiniz ki, kim daha çox, nə bilim, Apple-ın səhmini aldı, kim daha çox. Adlar açıqlanmır, amma say olaraq açıqlanır. 10 min adam falan səhmi aldı, 10 min adam falan aktiv investisiya elədi və yaxud da artırdı. Bu statistika var və hərəkətini də tam olaraq belə deyək, izləyən ancaq regulator. Regulator çünki həm investoru qoruyur, həm emitent tərəfi qoruyur, həm də bazar riskini qoruyur. Bu baxımdan regulator daim olaraq sizin hər atdığınız addımı mütləq şəkildə, elektron şəkildə də olsa o addımları görür və izləyir. Və haradasa şübhəli bir şey görürsə müdaxilə eləmək hüququ var. Biz biraz öncə ötəri və səhdi formada danışdıq ki, qadınların investisiya potensialı və dünya təcrübəsi nədir? Düzdür, Aysel qeyd elədi ki, hər kəsin bərabər hüquqlu olmağını və eyni şərtlər daxilində işləməyin tərəfdarıyıq. Amma bugün, yəni haqsızlıq ondadır ki, bugün qadınlardan da kişilərdən də eyni, onlara qarşı eyni münasibət göstərilir. Amma zamanında isə qadın investorları ümumiyyətlə birjaya buraxmırlar. Düşündülər ki, o bir iş görə bilməz. Zamanla artıq bu reputasiya, imic formalaşdı qadınlarda. Bəs yəni, dünya təcrübəsi bu son illər ərzində, son 200 il ərzində, 100 il ərzində nəyi deyir? Biz nə qədər qiymətləndirə bilərik ki, qadınlar sırf hansı sahələrdə daha çox uğur göstərə bilirlər? Niyə qadınlar investisiya baxımından kişilərdən daha bacarıqlıdırlar? Əvvəldə də bu dediyim kimi, qadınların birincisi psixoloji olaraq güclüdürlər kişilərdən. Nə qədər investisiya ürək tələb eləsə də, bir o qədər də psixologiya tələb eləyir. Sonunda psixolojiyona yanaşma lazımdır, özünü itirməməlisən. Orada yəni, həmişə artan bir temp yoxdur, müəyyən hallarda, məsələn, krizis ola bilər, siz orada müəyyən itkilər görə bilərsiniz, orada davranış qabiliyyəti lazımdır. Orada müəyyən yerə qədər gəlib çatandan sonra psixoloji rol oynayır. Bu baxımdan qadınlar da psixoloji olaraq güclü sayılır, səbəb çünki onlar öyrəşiblər. Azərbaycanca tam olaraq siz deyin, Rusca belə bir söz var, zdərjilnost deyilən bir şey var. Da. O şey onlarda özünü daha güclü. Özünü idarə edə bilər. Məsələn, kişilər emosional davranıb, həmin səhmi tez satım, canımı qutarım. Qadınlar demək, yox, burada bir gözlüyüm, görüm nə baş verir, sonu nə olur. Amma yox, siz dediniz ki, bu risk etmək daha güclü, daha ürəkli. İndi bizə tamaşaçılar işləyəcək, deyəcək, necə ola bilər? Yəni, əgər qadın kişidən daha ürəklidirsə, onda qadın müharibəyə niyə getmir, kişilər müharibəyə gedir. Mənə gəlir ki, bu əcdadlarımızla bağlıdır. Necə ki, kişi ovlayıb gətirirdi, amma qadın yığıb saxlayırdı, yığıcıdır qadın. Qadın əldə olunmuşun idarə edilməyini yaxşı bilir. Nəyi? Nə qədər xərcləmək. Evdə də belə bəzən görünən olur ki, kişi xərcləyir, kişi qazanır, amma görünməyən tərəfi olur ki, bunu qadın. Hətta kişilər avtomobil alarkən belə öz həyat yoldaşlarına məsləhətləşirlər. Onlar əksəriyyəti icazə verməsə, o məbləğdə qadın daha yaxşı qoruyur. Maşının alanda deyilir ki, maşını qadın sürüb. Yəni, yaxşı qoruyur. Maşından başqa istənilən şey alanda məsləhətləşir. Mən belə gəlir, maşın söhbəti bir bu, ailədə həyat yoldaşı olması bilə, maqazindəki satıcı qadını görəndə ondan da məsləhətləşir. Çünki bu, belə bir psixologiyadır. Yəni, kənardan fikir almaq mütləq şəkildə lazımdır. Mən, məsələn, bu işdə müəyyən formalaşana qədər mən də mütləq şəkildə məsləhət alırdım kimdənsə. Bu baxımdan məsləhət vermə qabiliyyəti deməyək, daha çox ürəkdən danışan, geniş izah eləyən bu qadınlardan, kişilərdən çox bunlar da effektiv görsənir. Paxıllıq hissləri yoxdur da, həm də bölüşürlər. Və yəqin ki, ətrafımızda, şəxsən mənim ətrafımda olub elə insanlar ki, deyirlər ki, otururuq, söhbət edirik, mənim pulum var, mən bilmirəm, pulumu mən nəyə qoyum ki, nəyə yatırım ki, pulumu mən oradan uduzmayım. Yəqin ki, bizə baxan insanlarda da var ki, hal-hazırda arasında elə insanlar var ki, həqiqətən də pulları var, sadəcə düşünürlər ki, görəsən, mən nəyə yatırsam pulumu uduzmaram. Pullarımızı nəyə yatırsaq, bizim də uduzmarıq. Birincisi, pul hamıda var. Çünki bu investisiya yəni, müəyyən 100 minlərlə dollarla başlanır. İstənilən halda bu başlayır 100 dollar, məsələn, ya 100 manat, ya üzü yuxarı. Nəyə yatırsaq pulumuzu itirməliyik? Bazar riski həmişə var. Yəni, bu
bu qaçılmazdır. Bu heç kim deyilməz ki, siz bunu alsanız burada pul itirməyəcəksiniz. Çünki bu tələb təklif əsasında formalaşırsa, burada itirmək şansı var. Kiminsə tələbi olacaq bir gün, bir gün də tələbi olmayacaq. Amma ümumilikdə müəyyən riski qorumaq istəyirlərsə, məsələn, müəyyən investisiya demək istəyir, bu fond bazarı üzərindəndirsə, mən məsləhət görərdim ki, onlar mütləq şəkildə fondlar investisiyasına. Bunlar müəyyən fondlardır, onlar da birjada ticarət olunur. Sadəcə o fondu yaradanlar, bunlar ETF deyirlər, həmin fondları yaradanlar və yəni quranlar böyük idari, vəsaitləri idarə edən şirkətlərdir. Hansıların ki, tərkibində güclü analitiklər var, güclü risk menecerləri var, hansıların ki, o sistemi qurur və portfeli formalaşdırır. Siz sadəcə orada olaraq minimal risklə minimal investisiyayla qoruya bilərsiniz. Amma bu məqamda da insanlar tərəddüd edir, kimsə aldada bilər. Yəni məsləhətçimiz belə bizi aldada bilər. Hər zaman ola bilər elə bir şəkil məsləhətçi hansı ki bizə sırf bu işdə yol göstərir. O onun hansı bir qazancı olsun və məqsədli şəkildə aldatsın. Məsləhətçi deyərkən burada əsasən etapla getsək, birinci bu investisiya vasitəçisini düzgün seçməkdir. Yəni siz kimin vasitəsiniz? Yəni siz birbaşa olaraq gedib birjaya investisiya eləyə bilməzsiniz. Yəni birja üzvləri üzərindən investisiya eləyə bilərsiniz. Bu birja üzvləri də vasitəçilər də sizin birjaya çıxışınızı təmin edir. Birinci etapda onu düzgün seçmək lazımdır. Çünki o şirkətlər əsas vacib şirkətlər ki, düzgün olaraq sizin istədiyiniz aktivi sizə gətirib sata verə biləcək yoxsa yox və bunu nə qədər sizə düzgün qiymətə gətirib verəcək. Burada əsas məqam odur ki, ona baxmaq lazım ki, bu kim regulator kimdir, bu nəzarət orqanı kimdir. İkincisi bu maliyyə dayaqlığı nə qədərdir bu? Nə qədər sizin vasitəçi, axı siz ona onun vasitəsindən pulunuzu etibar edirsiniz sadəcə müəyyən halda. Və bu şirkət kimdir, harda, necə baş verir, nəyin əsasında işləyir, kimlər bunu nəzarət edir və hansı birjaları sizə çıxarda bilər. İkinci baxmaq lazımdır ki, bu birinci seçimdir. İkinci məsləhətçi, belə deyək, məsləhətçilər üçün fərqi yoxdur. Məsləhətçi məsləhətini verir, pulunu alır. Bu heç. Aldadar mı, sizin pulunuzu almayacaq. Sadəcə olaraq, bəlkə daha riskli aktiv məsləhət görə bilər. Orada da düzgün yanaşmaq lazım ki, bunun nə qədər təcrübəsi var. Mən ümumiyyətlə məsləhət görərim, yəni öz fikrimdir, şəxsi fikrimdir. Bir şəxsə inanmaq düzgün deyil, müəyyən bir şirkətə inanmaq lazım. Çünki şirkətin tərkibində formalaşmış bir struktur var, illərlə işləyən komanda var və o komandadan gələn məsləhətdə artıq çiğnənmişdir, çiğnənib və sizə hazır gəlib. Orada risklər, hər şey faktorları nəzərə alıblar. Bu yerdə belə bir sual ortaya çıxır. Bir az öncə verilişin, daha doğrusu sizinlə söhbətə başlayanda nəyi qeyd etdi? Azərbaycanda investisiya sahəsi çox inkişaf eləmir, insanlar risk eləmir, investorlar çox deyil. Bəs bu baxımdan nə dərəcədə bu cür bizə məsləhətçi şirkətlər yaxşı təcrübə qazanıblar? Yəni, əgər biz deyiriksə ki, baxın, görün, hansı şirkətə müraciət edirsiniz kömək üçün? Əgər belə bir böyük bir tarixçəmiz yoxdursa, bir arximiz yoxdursa, formalaşmış bir qaydalar yoxdursa, belə bir etibarlı şirkətlər var mı Azərbaycanda? Azərbaycanda fəaliyyət göstərən yerli hardasa 11 investisiya şirkəti var. Mən sizə axırıncı bildiyim rəqəmə görə. Onların əsasən çoxu bankların tərkibində əsasən bankların törəmə belə deyək investisiya şirkətləridir və yaxud da hər hansı bir böyük bir holdingin tərkibindən formalaşandır. Nə qədər məsləhətçilər və yaxud da şirkətlərə inanmaq olar, o şirkətlər də işləyən işçilər belə, yəni belə deyək analitik deyək, buna məsləhətçi deyək ya trader deyək. Bunlar özləri də Mərkəzi Bankdan imtahan əsasında keçirlər. Yəni bunlar o imtahanda həm etik qaydaları imtahan veriblər, həm professional tərəfdə imtahan veriblər, həm ön düzgün analitika tərəfdə imtahan veriblər. O baxımdan əlbəttə ki, onlara inanmaq olar. Həm də xarici şirkətlərə də inana bilər. Yəni təcrübəsi olan xarici şirkətlər də məsləhətçi kimi istifadə edirlər. O baxımdan heç bir qanunda yəni orada dil bariyeri yoxdursa, əlaqə qura bilirsənsə. Vaxtımız çox az qalıb, Günay deyəsən sən. Mən bir dənə söz soruşmaq istəyirəm ki, Azərbaycanda əgər adlarını çəkmək olarsa, məşhur qadın investorlar varmı? Kimlər də olar? Biz niyə onları tanımırıq? Mən də tanımıram. Sizin kimi yoxdur, mən belə başa düşürəm, amma amma olacaq, bugün biri, ikisi bəqədə. Bugün ikisi olabilir, üçü olabilir. Bundan sonra daha çox olabilir. Mənim tanıdığım xırda məşhur yox, yəni balaca investisiyalarına məşğul olan xanımlar. Mən bu zahərin bir çəldəcəm. Mən deyim ki, daha da maraqlı gəlir onlara. Artıq onlar, belə bir xüsusiyyət var da, mən bir yanaşmanı, belə deyək, profesional cəhətdən yox, belə sadə dildə izah edeyim. Qadınlar elə özləri istifadə edədikləri,
Yani belə deyə, bu parfümdən tutmuş, telefondan tutmuş, kosmetikadan tutmuş, geyimə kimi. Elə istifadə etdiklərinə də investisiya eləsələr brendlərə. Demək olar ki, yani o koydukları, xərclədikləri vəsaiti daha da geri alacaq. Oradan pazarlıq etdikcə dolayısıyla olunan investorlar onları cümlə geri qayıdacaq. Çox maraqlı söhbət etdik, amma yəni həm də ki, ola bilər ki, söhbətimizin sonunda təkcə bizim yox, həm də tamaşaçılarımızın arasında həm bu sahəyə maraq edən qadınlar, eyni zamanda da kişilər formalaşdı. Yenə də bizə kənardan bu riyazi rəqəmlər, mürəkkəb adlar, üstə gəldi dəfələrlə adını çəkdiyimiz risk termini var. Bunlar bizi qorxutmasın. Mütləq şəkildə bu sahəyə meyil etməliyik. Ən azından məsləhətçilərlə müzakirələr aparıb. Biz də Azərbaycanda investisiya sahəsində nəsə tərpəniş etməliyik. Çünki dünyada baş verən o proseslərdən kənar qalmadığımız kimi nəyə görə hər hansı bir xarici şirkətin investorlarından biri biz olmayaq? Niyə axı? Niyə? Bu sualı mən sabah da verəcəm. Bu sualı mən sabah qızlara verəcəm ki, niyə olmayaq? Topik səslənir amma. Yəni bir ay sonra biz yoxlayaq görək siz nə investisiya Çox dəyişiklik oldu. Təşəkkür edirik. Biz bugün məhz investisiya sahəsində qadınların fəaliyyətindən danışdıq və ümidlərimiz o bilgilərimiz, fikirlərimiz formalaşdı. Çünki bəlkə də sizin də bizim kimi müxtəlif suallarınız var idi investisiya ilə bağlı. Elə bu səbəblə də qonağımız investisiya üzrə mütəxəssis idi. Mənim də son sualım qaldı. Mən bir dənə o sualı mütləq verim. Artıq beynimi dəlir deşir. Əgər mütləq mən ilk dəfə investisiya edirəmsə, mütləq xırda bir işdən başlasam yaxşıdır, yoxsa birbaşa böyük bir işdən başlasam. Sonra dedi 100 manatla da başlaya bilərəm. Yox, bunu məsləhət kimi soruşsa, mən sizə məsləhət görərim ki, mənə xırda-xırda. Yəni, belə dama-dama göl olar məsələsi. Amma burada bir məsələ var ki, uzun müddət nəzərdə tutun. Yəni, bu qısa bir günlük, bir iş deyil. Perspektivli olmalıdır uzun müddət. Atalarımız deyib də hər şey var. Dama-dama göl olar. Təşəkkür edirik, minnətdarıq. Ümid edirik ki, sizə də bizim qədər maraqlıyıq. Çox sağ olun, təşəkkür edirik. Sağ olun, görüşərik. Sabaha qədər.